Sabahınız xeyirli, uğurlu, gününüz xoş olması arzusuyla bugünkü verilişimizə start veririk. Mövzumuza keçməzdən əvvəl istəyirəm həmişə olduğu kimi sponsorumuzu təqdim edim. Sponsorumuz isə Altumdur. Və bütün bizi sevə-sevə gözləyən tamaşaçılarımıza biz məsləhət görürük ki, əgər siz tum sevirsinizsə, onda xüsusi keyfiyyətlərlə hazırlanmış, iri dənələnmiş bir Altum alın və bu Altumun içərisində olan kupon vasitəsilə siz böyük bir hədiyyə qazanacaqsınız. Hədiyyələrimiz televizor, soyuducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən, fen, elektrik, çaydan və s. məişət avadanlıqları. Ən böyük hədiyyələrdən isə siz avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox Altum sifariş edib hədiyyə qazanmaq, qazandığınız hədiyyələri əldə etmək üçün isə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və bir az sonra mövzumuzu açıqlayıb qonaqlarımıza təqdim edəcəm. Əgər siz də mövzu ilə bağlı bizimlə əlaqə saxlamaq istəsəz 022-264-12-12 nömrələrimiz aktiv və bütün Taçro tamaşaçılarının ixtiyarındadır. Buyurub zəhv vurub bizimlə canlı yayın vasitəsilə əlaqə saxlaya bilərsiniz. Bugünkü mövzumuz isə nədir? Deməli, uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi qoruyaq şüarı altında. Bugün bağçanın valideynlərə və uşaqların həyatına təsirindən danışacaq. Qonaqlarımız isə, deməli, 34 saylı körpələr evinin müdiri Aynur xanım Babayeva, sabahınız xeyir olsun, xoş gördük. Metodist İlahə Əliyeva, xoş gördük. Hə, elə bildim İlhamə dedim, yenə bayaqdan danışırıq, İlhamə yadımda qalmışdınız. Və pedagog-psixolog Göyçək xanım Priveziyeva, xoş gördük. Və Gəncə Şəhər Məktəbə Qədər Təhsil Müəssisəsinin Valideyn Şurasının sədri, eyni zamanda təcrübəli valideyn Günay Şirinova. Siz də xoş gördük. Deməli, artıq mən mövzumuzu açıqladım. Bildiniz ki, bugün nədən danışacaq? Bir-bir suallarımızı verim, siz də cavablandırın. Deməli, bugün baxca valideyn və uşaq münasibətindən danışırıq. Bu baxca valideynlərə, uşaqlara, valideynlərin bilmədiyi nələri öyrədir? Buyurun, bir-bir başlaya bilərik. Bu sualınıza mən cavab vermək istəyərdim. Mənim sualıma yəqin ki, birlikdə cavab verəcəksiniz. Buyurun. Çox sağ olun. Mən əvvəlcə bütün televiziya tamaşaçılarını salamlayıram. Baxca uşaqlara nə verir? Təbii ki, evdə valideyn uşaqlarla hamısından eyni diqqətə ayıra bilmir. Bu mənim subyektiv fikrimdir. Ancaq baxca deyilsə, tərbiyəçi müəllim uşaqlarla həm fərdi şəkildə məşğul olmağa təşəbbüs göstərir. Eyni zamanda evdə, ailədə uşaqların, yəni valideynlərdən ala bilmədikləri bütün kommunikativ qabiliyyətlərlə də müəllim orada uşaqlarla məşğul olmağa bacarır. Yəni onlarla həm fərdi şəkildə məşğul olur, həm də onların həm fiziki inkişaf səviyyələrinə xüsusi diqqət ayırır. Həm uşaqlarla müxtəlif oyunlar təşkil edir, istər qaydalı, istər sujetli, istər rollu oyunlar təşkil edir ki, bu da uşaqların həm nitqinin inkişaf etməsinə, həm təfəkkürlərinin formalaşmasına, yəni onlara çox sürətli şəkildə inkişaf etmələrinə səbəb olur. Bu baxımdan da uşaqların baxçada təlim-tərbiyə almaları zəruridir. Yəni, bu mənim, yenə deyirəm, subyektiv fikrimdir. Çünki uşaqlar ailədə valideynlərlə nə qədər ünsiyyətdə olsalar belə, bu onlara azlıq edir. Bu da uşaqların yaşlarından ileri gəlir ki, uşaqlar daha çox məlumat əldə eləmək istəyirlər. Uşaqlar daha çox təbiət hadisələrindən məlumat toplamaq istəyirlər. Uşaqlar yoldaşlarla, yəni öz həmyaşıdlarınla, oyun oynadıqda, əməkdaşlıq etdikdə, ünsiyyət qurduqda daha yaxşı fəal olurlar. Və bu da təbii ki, onların sonraki inkişaf mərhələlərinə də öz müsbət təsirini göstərir. Bu baxımdan da elə qeyd eləmək lazımdır ki, pedagogikada, pedagoji elmlər sistemində də aparıcı rolu məktəbə qədər pedagogika tutur ki, yəni bu da aparıcı rol oynayır. Çünki bildiyimiz kimi elə qeyd etdiniz, bizim gələcəyimiz olan uşaqlar da birinci növbədə məktəbə qədər müəssisədən qidalanırlar. Yəni məktəbə qədər müəssisə onların özülü hesab olunmalıdır, bünövrəsi hesab olunmalıdır. Ona görə də mən üzümü tutub elə valideynlərə də demək istəyirəm ki, valideynlər də uşaqları baxçaya gətirsinlər, ora etibar eləsinlər. Çünki baxçada onlar daha çox qayğıya və diqqətə nail olacaqlar. Yəni, bu baxımdan da
onlar yəni yaxşı qayğı nəticəsində düzgün formalaşa biləcəklər. Mən bunu tövsiyə edirəm. Çox sağ olun. Buyurun Aynur xanım, sizin fikirlərinizi alaq. Buyurun. Mən bütün tamaşaçıları salamlayıram. Yəni mənim fikrimcə mənə elə gəlir ki, uşaq mütləq bağçaya gəlməyi vacib şərtlərdən biridir, zəruridir. Çünki nəyə görə? Uşaq evdə, ailədə böyüməyi ilə bağçada çox fərqləri bir-birlərindən tamam ayrı fərqləri olur. Nəyə görə? Birinci növbədə, yəni ilk sırf mən bunu lap adi və norma üçün deyirəm. Yəni uşaq tez-tez suallar verir anaya. Ana bir suala cavab verir, iki suala cavab verir. Artıq üçüncü, dördüncü suallarda valideyn bu uşağın suallarına etinasız, yəni fikir ayırır. Yəni ona deyir ki, ya bəsdir, yəni bu yəni qaçır uşağın suallarından. Yəni bezikdirici kimi, uşağı bezikdirici kimi da elə bir burada uşaq ona həqiqi baxışa dəyir. Bəli, bəli, git, yəni ən çox da bu dəqiqə bizim ailələrdə uşaqları ən yaralı yerimiz, yəni uşaqları ən çox internetlərdən, uşaqları yəni ki xüsusi bəli sosial şəbəkələrdən, telefonlardan istifadə etmələri valideyn bunu özünə rahatçılıq hesab edibdir. Yəni ki onu verir, uşaq ağlamasın, uşaq onunla maneçilik eləməsin və valideyn də öz işində, öz işlərindən məşğul olsun. Bu isə tamam səhvdir, çünki uşaq artıq burada ünsiyyət itirir. Sabah gələcəkdə uşaq artıq məktəbə gedəcək də, gedir və bu zaman uşaq ünsiyyəti, kollektivlə ünsiyyəti, davranışı demək olar ki düzgün qurulmur. Artıq uşaq çəkinir, məsələn, öz sözünü deyə bilmir, uşaq nəyisə də soruşmaq istəyir, çəkinir ki, yəni müəllimə də bunun sualına cavab verə bilməz. Ancaq bağçada isə bunun əksinə olaraq, uşaq bir sualda, beş sualda verirsə, bu bizim tərbiyəçilərin borcudur o uşaqları suallarına tam cavab verməsi. Yəni onu başa salması. Uşaq tutaq ki, ətraf aləmdən verir, havadan verir də, tutaq ki, havanın necəliyinə, niyə belə oldu, və yaxud niyə birdən yağış yağdı, yaxud da gün çıxdı bu zaman. Yəni müəllimənin, tərbiyəçinin sırf borcudur uşağı tam onun dərk eləyə biləcəyi qədər ona çatdırsın. Yəni niyə belə oldu, nədən belə oldu, təhsillə mi əlaqədardır və yaxud da ki, yəni bu sualları. Tutaq ki, oyunlar. Uşaq evdə telefonla və yaxud da ki, internetlə oynadığı bir halda biz burada uşaqlara bağçada bəli oyunları tamam uşaqların məntiqi, onların tamam məntiqi, idrakin inkişafına uyğun yönləndiririk biz bu şeyləri. Yəni nəyə görə? Uşaq dərk eləməlidir. Bu oyunu oynayırsa, bu nəyə görə bunu oynayır və bunun yəni arxasında bu nəyi əldə eləmək istəyir? Yəni bu uşağa mütləq bu çatmalıdır ki, yəni oyunu biz tərbiyəçi oyunu uşaqlara oyun xətrinə verməməlidir. Başa düşürsünüz? Onu artıq istəyir, yəni hər tərəf nitqin inkişafında istiqamətləndirir və nəyə görə bu oyunu oynayır uşaq və burada nə əldə edəcəkdir? Bunun əldə edəcəyi nədir bu oyun? Yəni bunu biz tərbiyəçilər bağçalarda bunu yəni valideynin vermədiyini sırf bizim bağça tərbiyəçiləri bağçada uşaqlara təqdim olunur da hamısı. Ondan sonra da ki, yəni uşaqların eyni zamanda vətənpərvərlik ruhunda, bu dəqiqə bizim ən aktual vəzifələrimizdən biri, uşağı sırf vətənpərvərlik ruhunda, dövlətçilik ruhunda, vətəninə hörmətlə yanaş, onun atributlarına hörmətlə yanaşması ruhunda tərbiyə eləməliyik. Yəni bunu valideyn bizi qədər də çatdıra bilmək. Çünki hər gün o uşağına, ən adi bir sözü deyim, uşağına himnini oxudurur səhər tezdəndən. Xeyr, yəni bu sırf heç kim deyə bilməz ki, hə, səhər mən bəli, uşağımı oyadıram bəli, və mən, və yaxud da ki, oyadıram saat 8-də mən uşağıma idman hərəkətləri edirəm. Görürsünüz, bu, bax, buradan da başlayır. Bəli, amma uşaq bağçaya gələrkən, saat 8-də gələndən sonra uşaqlar sırf idman dəqiqələri keçirir. Uşaq 15 dəqiqədə olsa, yəni onların sağlamlığının fiziki inkişafıdır da bu uşaqlarda. Bunu keçir, ondan sonra həmin ərəfədə bütün uşaqlar himni öyrənirlərmi, oxuyurlarmı? Yəni bu nə deməkdir? Artıq uşaq formalaşır gələcəyə. Yəni onun himninə, yəni dövlətimizin himninə, bayrağına bu nə deməkdir? Yəni uşaq 4 yaşlı, 3 yaşlı, 5 yaşlı uşaq artıq formalaşır millətçilik ruhunda, dövlətçilik ruhunda. Bu özü böyük bir uğurdu bizim bağçaya gələn uşaqlar üçün. Uğurdu ki, bəli, 5 yaşlı uşaq bugün özünün bayrağını tanıyır, özünün prezidentini tanıyır, özünün torpağına, vətəninə məhəbbətini tanıyır. Yəni çox fərqlər var. Yəni bu fərqləri bəli bir-bir söz-sözü gətirəcək. Yəni ki həqiqətən də çox fərqləri var. Plus da ki ən başlıca sabahları uşaq məktəbə adaptasiya düzgün olunmur. Məktəb uşaqları ilə bağça uşaqları gedirlər, kənara çəkirlər, çəkinirlər uşaqla.
Yəni amma bağça uşaqları artıq uje artıq necə deyim, onlar uje cəmiyyətin içərisində bəli, buyurun. Müəllimənin sözünə qüvvət, mən də onu qeyd etmək istəyərdim ki, yəni müəllimə düz vurğuladı. Uşaqlar məktəbə gedən dövrdə artıq bağça görmüş uşaqlar heç nədə əziyyət çəkmirlər. İstər çünki məşğələ dövrü olur bağçalarda. Yəni istər kiçik qrup olsun, orta qrup, böyük qrup, hamısında məşğələlər olur. Bu məşğələlər də təbii ki, müxtəlif müddətlərlə həyata keçirilir. Yəni indi müəllimə də məndən razılaşar, kiçik qruplarda məşğələlər 10-15 dəqiqə, orta qruplarda 15-20 dəqiqə, böyük qruplarda 20-25 dəqiqə məşğələlər davam edir. Hətta 20-25 dəqiqə olmuş məşğələlərdə dərslər deməli məktəbə hazırlıq qrupları kimi qəbul olunurlar və bu müddətdə də təbii ki, uşaqlar sanki məktəbə hazırlıq keçirlər. Yəni onlar yazı vərdişləri almasalar belə rəqəmləri həm düzünə, həm tərsinə saymaq bacarığına yiyələnirlər. Eyni zamanda onlar ünsiyyət qururlar, kommunikasiya vərdişlərinə yiyələnirlər. Ona görə də belə uşaqlar artıq məktəbə qədəm qoyanda bilirlər ki, müəllim nədir, məşğələ müddəti zamanı nələri etmək vacibdir. Yəni, müəllimə diqqətlə qulaq asırlar, müəllimin hər bir tapşırıqlarını yerinə yetirməyə can atırlar, fəal olurlar. Ancaq evdə böyüyən uşaqlar isə bunlardan fərqli olurlar. Bayaq müəllimə bəli çox düzgün vurğuladı ki, onlar deməli ünsiyyətdən kənarlaşırlar. Onlar sanki təkliyə qapanırlar. Hətta məktəbdə olsalar belə sanki öz şagird yoldaşlarından düzgün münasibət qurmaqda çətinlik çəkirlər. Eqastik olur o uşaqlarda. Eqastik yaranır ki, yəni o qədər evdə onlar tək böyüyüblər ki, yəni ünsiyyət olmuyub ki, o uşaqlarda digər, yəni kollektiv arasında artıq uşaqlarda eqastik, həmin o bağçaya gəlməyən uşaqlarda eqastik yaranır. Yəni onlarda mənəmlik qrup biraz onlarda daha güclü olur. Yəni kollektivlə də ünsiyyət qura bilməyən uşaq həmişə nəsə təcrid olunur da hər şeydən. Yəni fəal olmurlar şeirdə, nağılda mı, yəni süjetli rollarda mı, onlar artıq bacarmırlar onu yerinə yetirməyə. Çünki məktəbə bağçaya gedən uşaqlar artıq bunların içərisindən çıxıbdır, etap-etap gəlibdir. Yəni ki, düz körpələr qrupundan artıq məktəbə hazırlıq qrupuna qədər. Körpələr qrupuna gələcək, bu da çox aktual bir məsələdir. Məşğələlər, həmin məşğələlərdə bu uşaqlar artıq sırf hazır, yəni məktəb vaxtı bunlar heç nədən çəkinmədən, yəni sırf hazır olurlar hər şeyə. Yəni müəllimənin suallarını da dəqiqliyi ilə dərk edirlər və onlara dəqiq dinləmək, dinləmək qabiliyyəti, inkişaf eləyir, oturmaq qabiliyyəti. Və bəs elə şagirdlər var ki, məktəb vaxtı ağlayırlar. Valideyndən aralanırlar. Hə, valideyn gəlir belə məktəb qapısının ağzında deməli dərsin sonuna qədər dayanan valideynləri hər biri. Uşaqla ağlayır. Niyə getmirsən uşaq ağlayır? Niyə ağlayır bu uşaq? Niyə görə? Çünki o uşaq vaxtında bağçaya gəlsəydi, yəni o dərk eləsəydi ki, bəli, valideyn bunu qoyub gedir evə. Və bu sırf məllimdə, yəni müəllimə özü uşaqlar olur da bu. Bu bunu görməlidir ki, məktəbə gələndə də, o oturanda da, məktəb stolunun arxasında oturanda da uşaq bunu bilməlidir ki, bəli, mən oturmalıyam və 45 dəqiqə sırf müəllimə qulaq asmalıyam. Buyurun İlahə xanım. Mən də hər kəsi salamlayıram. Elə bil biz hər bağçaya gələndə bizdə görüləcək işin məzmunu olur. Səhər uşaqları qəbul eləyirik. Səhər uşaqları qəbul elədikdə müşahidə aparırıq. Bu müşahidə uşaqların həm nitqini inkişaf elətdirir, həm diqqətini inkişaf elətdirir. Bundan sonra uşaqlara biz oyunlar veririk, stol üstü oyunlar veririk. Onların zehni inkişaf edir, diqqəti, təxəyyülü inkişaf edir. Ondan sonra bu uşaqlara müsbət təsir göstərir. Həm də bağçalarda xüsusi məşğələlər keçirilir hər qrup üzrə. Orta qrup, böyük qrup, məktəbə hazırlıq qruplarında məşğələlər keçirilir. Məşğələlər keçiriləndə burada uşaqlar da nitqin inkişafını görürük, yazı vərdişləri formalaşır, onlar bir-biri ilə ünsiyyət qurmaq vərdişləri formalaşır, onlarda ətraf aləmə, ətraf mühitə məhəbbət, təbiətə məhəbbət hissi oyadırıq. Müəyyən məşğələlərdə onlar biliklərə yiyələnirlər. Elə ailələr var ki, ziyalıdır, ancaq öz uşağına təcrid edilmir. Təlim tərbiyə veririk, ancaq valideyn uşağa ərkəs söyünlük də göstərir. Mən bundan da gözəl böyüdəcəm. Uşaq ananın dediyini eşitmir, nəinki müəllimənin, tərbiyyəçinin dediyini eşitir. Elə valideyn var ki, evdə uşağı ələ ala bilmir, yazı yazdıra bilmir. Uşaq deyir, bütün günü televizora baxır, mən onu ələ ala bilmirəm. Ancaq bizə təhvil verib gedəndə uşaq
nağıla da qulaq asır, rollu oyunlara da girir, müəyyən oyunlar oynayır. Bunlarda da uşaqlar hamısı həm nitqi inkişaf eləyir, həm zihni inkişaf eləyir, həm ünsiyyət qurur. Demək olar ki, uşaqlar cəmiyyətdə formalaşır, ünsiyyət vasitəsilə formalaşır da. Uşaq bir-birinlə ünsiyyət qurmasa, o cəmiyyətdə özünü apara bilmir. Müəyyən davranış qaydalarını öyrənir bağçalarda. Bağçalarda etik normalara riayət olunmalı. Bağçalarda davranış qaydalarını öyrənirlər, uşaqlar məktəbə artıq hazır gedirlər. Elə evdən gələn uşaqlar işte məktəbdə seçilirlər. Həm bilik səviyyəsində seçilirlər, həm sual cavabda. Uşaqlar sıxılır, ancaq bağçaya gələn uşaqlar həm davranışında fərqlənir, həm bilik bacarıqlarında fərqlənir, həm də özləri özlərini cəmiyyətdə idarə edirlər, cəmiyyətdə tam şəkildə göstərirlər. Onlarda həvəs var. Ancaq evdən gələn uşaqlar nəinki küskün gəlirlər, oturmaq istəmirlər, getmək istəyirlər. Onlara məktəb bir növ maraqsızdır. Ancaq bizim bağçada elə uşaqlar yetişir. Rəqsə də həvəs yaranır uşaqlarda, şeirə də həvəs yaranır. Adi biz bədii ədəbiyyatda nağıl keçiririk, danışırıq. O nağılı sonra biz sujetli oyun kimi uşaqlarda rollara bölürük, uşaqlar həmən rola girir. Elə bil, bir növ o nağılı qəhrəmanlarına çevirirlər. Burada uşaqların çox həm aktyor qabiliyyətləri üzə çıxır, həm tək aktyor qabiliyyətləri, sözlər, istedadları. Bəli, biz bunlarla uşaqların istedadlarını çıxarırız. Bax, adətən üzr istəyirəm. Deyirlər ki, bir də görürsünüz ki, haradasa kimsə bir sənətə yiyələndi, ailə məcbur etdi, getdi, ali təhsil aldı, oxudu, ancaq davam etmədi. Bəli. Davam etmədi, özünün sevdiyi içində olan bir sənəti gec də olsa, yaşı bir az keçmiş də olsa bir üzə verir. Çünki o sənət onun içərisində qalır. İnsan da yəni, çox nadir hallarda içində olan bir şeyi saxlayır. Nə vaxtsa olsa onu çıxarmalıdır, o ateş çıxmalıdır, o qığılcım yaranmalıdır. Yəqin ki, bağçanın da burada rolu ola bilər ki, yəni, həmin istedadı da lap uşaq dövrlərindən aşkar olunsun. İndi yenə deyirəm, o qədər belə bizim bu qonaqlarımız bugün seçilmiş gözəl qonaq. Mənim ürəyimcə də, yəqin ki, bizim tamaşaçılarının ürəyimcə də olan qonaqlardır ki, düzdür, hər kəsin məlumatı var, ancaq biz məlumatları indi müasir dövrdə sosial şəbəkələrdən alırıq. Ancaq belə mənə elə gəlir ki, verilişlər vasitəsilə çatdıranda daha yaxşı olar. Hələ, əlbəttə ki, uşaq, yəni valideyn də artıq məlumatlanır ki, sırf bağça, yəni sırf onun uşağının üçün, onun böyüməsi üçün, onun uşağının nəyisə də hansı bir şey əldə eləməsi üçün sırf onunla, yəni valideyn dərk etməlidir, bağça lazımdır, zəruridir. Yəni, işləsən də, valideyn deyir ki, məsələn, işləmirəm uşağıma baxıram. Hə, evdə özüm oturub tərbiyə edəcəm. Xeyr, valla o həmin təlim, tərbiyə bağçadakı kimi qurulmur. Mən sırf, yəni, özüm də bu işlərin içində olduğum üçün bilirəm ki, bu bağçadan qeyri, kənar olunmur, düzgün qurulmur uşaq üçün. Yəni, uşaqların tərbiyyəsindəmi? Nəyindəsə, o dəqiqə bir üzə çıxardır bu, sonradan bir üzə verir ki, hə, bəli, soruşursan ki, sən uşaq baxdı, bağçaya getmirsən, yox. Bilirsən ki, bu uşaqda hansısa nəsə çatışmayanda, birinci növbədə biz soruşuruq, bağçaya getmirsənsən, deyir, yox, bilirsən ki, aha, deməli, bu artıq bu uşaqda bu hisslər, bu artıq, bax, bu qaydalar formalaşmayıb da, bağçadakı kimi ailə ayrı, bağça ayrı daxı. Yəni, artıq o bağçada formalaşan uşaq məktəbə adaptasiya olunanda artıq hər şey özünü bürüzə verir o uşaqda. Onun qabiliyyətində, istedadında, bacarığında, ən adi, yəni rəsimdə artıq məşğələlərində. Artıq, çünki biz bağçada uşaqlar onu keçiblər. Həmin, bəli, estetika artıq yiyələniblər onlar. İstər rəsimdə, istər quraşdırmada. Artıq ona məktəb həyatı çətin deyil. Məktəb dərsləri, təhsili bu uşağa çətin deyil. Bəli, o tam sərbəst, özü işləyir, özü nəsə çəkir, yazır. Amma o bir uşaq qalır belə. Valideynin də bunu bilməlidir ki, yəni, niyə görə sənin uşağın sabahları, məktəb vaxtı, niyə görə sənin uşağın digər bir uşaqdan seçilməlidir? Bəli, müəllim artıq bir şikayət edəndə artıq valideyn xəbərdar olacaqdır ki, indi biz bir az sonra keçəcəyik bu valideyn bağça uşaq münasibətlərinə ki, onların ünsiyyəti necə olmalıdır? Mənə elə gəlir ki, əlaqəli olmalıdır ki, bu artıq gələcəkdə elə körpəlikdən deyirlər, indi ana bətnindən uşağı tanımaq, öyrətmək lazımdır, tərbiyyə etmək lazımdır. Sonra da artıq bağçalardan, məktəbdən, yəni ünsiyyət hər bir yerdə olmalıdır ki, cəmiyyətə də gələcəkdə sağlam bir pillə. Bu pillənin də bir növrəsi, yəni bunu valideyn də bilməlidir ki,
bünövrə bu pillənin uşağının tam nitqinin inkişafı üçün istər mədəniyyət inkişafda, yəni sırf bağçadan başlayır. Əziz valideynlər. Davam edəcəyik. Bəli. Çox qısa fasiləmiz var. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Bugün verilişimizdə bağçanın uşaqların gələcək həyatına təsirindən danışırıq. Əgər suallarınız olsa, yenə də mən telefon nömrələrimizi xatırladım. 022-264-1212 nömrəsi ilə bizim canlı yayımımıza qoşula bilərsiniz. Aha, deməli, harada qalmışdıq biz? Yəqin ki, elə sualımızla da davam eləyə bilərik. Ancaq mən istəyirəm ki, valideynə sual verim. Ki, bax, necə olmalıdır valideyn, bağça, uşaq münasibəti necə qurulmalıdır? Əslində, siz bugün çox gözəl iş görürsünüz. Bu bağça, valideyn mövzuna toxunmaqla həqiqətən təqdirə layiq bir işdir. Mən özüm də valideynəm. Təşəkkür edirəm məni seçən bağça müdirələrinə və valideynlərə ki, məni valideyn şurasına sədir seçdilər. Bugünkü günümüzdə valideynlərdə çox səhv bir psixologiya formalaşır. Bağçaya uşaq vermək olmaz. Evdə dayə tuturuq. Ki, uşağımıza baxsın, indi hamı çox gözəl bir dövrdə yaşayırıq, qadınlarımız iş qadınlardır, bərabər hüquqlarımız var əks cinslərindən, ancaq biz uşaqlarımızı həyatdan təcrid edirik. Mən şəxsən heç kimi də nəzər almaram, öz həyatımdan götürərəm ki, mən işləyən qadına, mən tələbə olmuşam, mən uşağım üçün dayə tutmuşam. Bağçaya etibar eləməmişəm. Çünki bağça ilə tanış deyildim. Orada gedən strukturanı bilmirdim, görmürdüm. Ancaq gördüm ki, mən uşağa vaxt ayırırsan, dayə də vaxt ayırır, diqqətdən qalmır. Ancaq uşağa biz fərd kimi inkişafına mani oluruq. İctimaiyyətdə uşağın özünü tanıtmağına mani oluruq. Onun fikrini, məqsədini, məsuliyyətini dərk eləməyə biz çox mani oluruq. Artıq məktəb həyatı da bunun üçün gec olur. Uşaq məktəbə gedir, 5-6 ilə özünü formalaşdırana bu iş çox gec olur. Bir oğlumun 3 yaşında biz uşağımızı verdik 3 nömrəli körpələr evinə. İnanırsınız, Tacir xanım, uşaqda o qədər dəyişikliklər getdi. Tək böyüyən uşaq, mənəm mənəmliklə Aynura xanım qeyd elədi, böyüyüb. Bu artıq başladı mən apardığı ləvazimatları, rəngli karandaşlarını dostlarımla bölüşdürməyə. Bu gün filan kəs yıxıldı onun qeydinə qalmağa. Belə-belə baxdım ki, artıq uşaqda tamam fərqli bir hisslər, kiminsə qeydinə qalır, kiminləsə nəsə paylaşır. Bunları ən əsası müəllimə məşğələlər qeyd elədilər, müəllimələr məşğələlər verirlər, tapşırırlar, evdə rəngli kağızlardan nəsə hazırlayın, gətirin. Uşaqda məsuliyyət olur, mən sabah müəllim qarşısına çıxacam, mən hazırlıqlı çıxmalıyam. Yəni, bağçanın bizim həyatımızda uşaqlara çox böyük müsbət təsiri var ki, mənfi yoxdur. Bağçada, yəni bağça həyatı görən valideynlər bunu təsdiq edə bilər ki, bağçalarımızda həftədə bir dəfə, ayda bir dəfə açıq qapılar keçirilir müdiriyyətlər tərəfindən. İstəyən valideyn gedib əyləşə bilər, məşğələlərə nəzarət edə bilər, uşaqlarımızın gün ərzində gördüyü işlərə nəzarət edə bilər, müəllimlərin, tərbiyəçilərin onlarla münasibətlərinə. Yəni bu dəqiqə hal-hazırdakı dövrdə artıq bir son 3 il olar səhv eləmirəmsə, bağça məktəbə hazırlıq təhsil müəssisələri icra hakimiyyətinin təşəbbüsünə verilibdir və bu dövrdə də bağçalarımıza çox gözəl diqqət ayrılır, qayğı göstərilir. Bizim şəhərimizdəki demək olar ki, bir sıra bağçalarımız sıfırdan təmirdən çıxıbdır. Uşaqlarımız üçün çox gözəl şərait yaradılıbdır. Bunun üçün də biz birinci şəhərimizin başçısına, onun köməkçilərinə, bağça müdirələrinə təşəkkür edirik. Yəni, bu bizim körpələrimizin gələcəyindən ötürü yaradılıbdır. Bağçalarda biz uşaqla uşaq kimi rəftar edirik evdə, valideyndə. Amma bağçada uşaqla fərd kimi davranırlar. Onun bir ictimaiyyətin bir üzvü kimi davranırlar. Şəxsiyyət kimi formalaşdırırlar. Şəxsiyyət kimi formalaşır. O formalaşır. Biz bağçaya uşaq qoyuruq, heç evdə uşağın hansısa bir istedadını biz üzə çıxarda bilmirik. Bağçada amma müəllimələr düz qeyd edirlər, məşğələlər keçirilir, əlavə məşğələlər, şahmat məşğələləri olur, rəqs məşğələləri olur. Bu sıralarda uşaqlarda valideynlər özləri təəccüb edirlər ki, heç biz bilmirdik ki, bizim uşaqda bu istedad var, bu bacarıq var. Yəni evdə işlənməyən bir beyin, zehin onu göstərə bilməz ki, bağçada ancaq uşaq bunu işlədir, ortaya bir şey çıxardı. Bax, bəzi insanlarda belə bir fikir inkişaf eləyib ki, yəni vaxtım var, özüm baxaram.
Niyə görə aparım? Adətən işgüzar insanlar belə götürəndə, yəni ki, vaxtları olmadığına görə aparıb bağçaya qoyurlar ki, yəni baxan yoxdur, kim baxacaq? Bəli. Hə, onun üçün qoyurlar. Ancaq bu qədər şeyi fikirləşsək, görərik ki, doğrudan da uşağın gələcəkdə inkişafına, psixi inkişafına nə qədər bəli, elə istər böyük təsir göstərir. Elə istər həm deməli psixi, həm fiziki inkişafına bağça çox gözəl təsir göstərir. Çünki bağçada gün rejimi tətbiq olunur. Bağçada uşaqlarla fərdi şəkildə müəllim məşğul olmaqla bərabər uşaqlarda əməkdaşlıq da formalaşır. Uşaqlar bir-birindən dostluq, yoldaşlıq da görürlər. Bayaqları elə müəllimə qeyd elədi, yəni deməli valideynimiz qeyd elədi. Uşaqlarda çox yaxşı bir xüsusiyyətlər formalaşır ki, biz sosial inkişaf deyirik buna. Yəni, uşaq kiməsə yardım etməyi də yiyələnir və yaxud bağçada məşğələlər zamanı deməli, aplikasiyalardan müxtəlif açıqcalar düzətmək deməli, lazım gəlir ki, bayram günlərində tərbiyəçi, pedaqoq uşaqlara tapşırır ki, hər birimiz gəlin, evdəki valideynlərimizi də təbrik edək. Yəni, onlar bizim üçün əziyyət çəkiblər axı, bizi böyüdüblər. Bunlar diqqət hesab olunur ki, yəni valideyn uşağa, müəllim tərbiyəçi uşağa qayğı göstərməyi, valideynə bəli, diqqətlə yanaşmağı. Ki, bəli, mən bunu bugün anama və yaxud nənəmə hədiyyə elədim. O uşaq çox sevinir və gözəl işləyib bacarığını, bütün bacarığını, bax, o həmin bax, aplikasiya işində ora salı ki, bəli, mən bugün bunu anama aparacaq, mənim anam sevinəcək və yaxud da nənəm sevinəcək. Görüm, uşaq nə qədər, burada uşağa nə qədər gözəl müsbət keyfiyyətlər aşılanır. Özdə fəxr hissi keçirdir, fəxrlə. Onu təqdim edir ki, ana, ata, bax, bunu mən özüm hazırlamışam. Bəli. Bax, bu mənim məhsulumdur. Bəli. Yəni, görüm, bu nə qədər sevinç gətirir. Həm valideyn sevinir, həm də uşaq sevinir. Və uşaq özünü cəmiyyətdən təcrid olunmuş hesab eləmir. Ki, mən bu günləri görün, nə işlər görmüşəm. Ana, bağçadan gəlir, məsələn, danışır ki, ana, mən bu günləri şeir söylədim. Müəllimə dedi, əhsən, afərin, nə gözəl şeir söylədin. Yəni, uşaq özünə inam yaranır bunda. Uşaqda özünə inam formalaşır. Bax, artıq da burada artıq ünsiyyət mütləq, əlaqə bağça ilə valideyn arasında mütləq olmalıdır ki, valideyn əgər işdən yorulub gəlibsə, bağça da nə isə öyrənirsə, diqqətlə qulaq asmalıdır. Yəni, yenə də uşağına vaxt ayırmalıdır. Bax, belə bir ünsiyyət valideynlər sizlə demirəm, sizinlə valideynlər özləri qururlar, yoxsa yox? İndi bizim bağçada belədir ki, elə bir valideyn var ki, uşaqdan maraqlanır bağçaya gələndə. Siz bugün nə iş gördünüz, hansı məşğələni keçdiniz, nə öyrəndiniz? Elə valideyn də var ki, bununla uşaqla maraqlanmır. Uşağı elə başından etməkdən ötə maraqlanmır. Uşağın gördüyü işə deyir, yox, yaxşı yazmayıbsan, yox, yaxşı çəkmirsən. Ancaq biz də bağçada elədik ki, uşaqları həvəsləndiririk. Qabiliyyəti olmayan uşaqları da həvəsləndiririk ki, əla, afərin, yavaş-yavaş, pillə-pillə. Elə uşaq var ki, nitqində qüsur var, onlara biz yavaş-yavaş cümlələr qurmağı da öyrədirik, rəğbətləndiririk, deyirik, afərin, afərin. Ancaq evdə valideyn uşağa deyir ki, sən heç danışa da bilmirsən, sən bilmirsən, sən nə olacaqsan, uşaq ruhdan düşür, uşaqda inkişaf getmir, uşaq özünü cəmiyyətdən uzaqlaşdırır. Ancaq bağçada belə deyil, bağçada hər bir uşağı biz həvəsləndiririk, oyun veririk, oyunda nəsə bir yaxşı uğur əldə eləyəndə uşaqları alqışlandırırıq, uşaq sevinir və yaxud da müəyyən ulduzlar veririk uşaqlara. Günlər biz bağçadan evə ulduz aparacaq və yaxud da nəsə bir məşğələdə aktiv olmağına görə nətər deyim, elə uşaq var ki, özünü məşğələdə aktiv göstərmir, heç nə bilmir. Biz elə eləyirik ki, o uşaqlar da aktivləşsin, formalaşsın, burada uşaqların qabiliyyətləri də üzə çıxır. Elə uşaq var ki, nitqində yaxşı inkişaf yoxdur, onda müəyyən qabiliyyət var, rəssamlıq bacarığı var. Biz həmən uşaqlara diqqət yetiririk. Qrupda bilirik ki, bu uşağın nitqi olmasa da, müəyyən rəqsi bacarır, gözəl rollu oyunları var, müəyyən səsləri çıxardır. Elə uşaq var ki, ətraf aləmi daha çox sevir, heyvanları daha çox sevir, təbiəti daha çox sevir. Elə uşaq da var ki, sırf nətər deyim, nağılları, şeir danışmağı sevir. Oxumağı, mütaliə eləmək, yəni elə uşaqlar da var. Sırf o deyil ki, məsələn, oyun da uşaq, məsəl üçün, onu, məsəl üçün, nağıla da maraq olma bilməyə bilər. Nəyəsə də, bax, hansı bir məşğələyə sədət. Amma digər onda, məsələn, elə bir oyuna, tutaq ki, didaktik bir oyuna maraq gəlirsə də,
bu uşağın, bəli, artıq onun hansı istiqamətdə yönləndirməyini tərbiyəçi başlıca vəzifə tutmalıdır ki, deməli bu uşaqda, yəni o uşaq, yəni bunu bilmirsənsə, o bilmirsə, yəni o uşağın üstə getməmək lazım deyil ki, ey sən heç nə bilmirsən, bacarmırsan, bilirsiniz, o uşaqda artıq özünə qapanma yaradır. Yəni psixmə də belə deyək, özgüvənsizliyi ki, mən heç nə bilmirəm, amma xeyr, bilirsiniz, mən istəyərdim ki, yəni tərbiyəçilər uşaqların, çünki hər bir uşağın öz gözəl dünyası var içində, onu üzə çıxartmalıdır. Bu nağıl bilmirsə, tutaq ki, şeir bilmirsə, yapışdırmanı bilmirsə, deməli bu uşağın hardasa da gizlində, daxilində hansısa bir gözəl, nəyəsə də bir gözəlliyi çıxardan, onun da ona meyllilik bir şey olmalıdır da o uşaqda. İstək olmalıdır. İstək olmalıdır, bəli. Onu çıxartmalıdır. Bəli, tərbiyəçi artıq uşağın ürəyinə getməlidir, girməlidir. Onun psixologiyasına getməlidir ki, bu uşaqda onu çıxartsın, üzə versin. O uşağı məhz onunla qiymətləndirsin, onunla həvəsləndirsin. Bəli, uşaq artıq bunu həvəsləndikcə artıq onda nitq inkişafına da maraq olacaq, ətraf aləmlə tanışlığa da olacaq, bədi ədəbiyyata da olacaq, riyaziyyata da olacaq. Yəni ki, uşağı belə-belə qiymətləndirib bunu irəli gətirmək lazımdır. Necə ki, yəni sən heç nə bilmirsən, sən bacarmırsan, yox, bu söz olmamalıdır. Yəni mən tərbiyəçi də olmuşam, artıq uzun illər tərbiyəçi işləmişəm. Yəni bunları görmüşəm mən. Bunları görə-görə gəlmişəm. Ona görə sırf o uşaqla təması mənə elə gəlir ki, yəni mən ən xoşum ki, o uşağı ürəyinə girib onu ələ almaq, onu nəyisə də yönləndirmək bizim bu tərbiyəçilərin böyük də yəni rolu olmalıdır. İkinci ailə. Hə, elə mən ona gəlmək istəyirdim ki, tək elə hər bir şey tərbiyəçidən olmasa da, yəni valideynlərin rolu. Bəli, bəli, bağça sırf bizim bu dəqiqə ən başlıca vəzifələrimizdən biri də bağça ailə, ailə bağça, yəni bu sırf düzgün qurulmalıdır. Valideynlər tək bağçanın öhdəsini atmamalıdır ki, mən bağçaya qoymuşam, bu burada öyrənməlidir və yaxud da ki, nə etmə, yox, sən gəl bir maraqlan. Sən bugün gör sənin uşağın və yaxud da ki, tutaq ki, uşaq gəlir evə bir kef gəlir. Sən onu da yəni fikir vermirsən. Niyə fikir vermirsən? Bir uşağı öyrənsən, niyə bugün bağçadan belə gəlmirsən? Yəni üzr istəyirəm, müdaxilə edəcəm. Uşağın özündən öyrənmək yaxşıdır, yoxsa bir məsəl üçün tərbiyəçi ilə əlaqə saxlamaq yaxşı olardı ki? Bəli, çünki siz nəyə görə uşaqların öz aləmləri olur. Bəli. Onlar bir dənə kiçik şeyi böyüdürlər. Yəni elə bilərlər. Ay sağ ol. Bax bu münasibətdə. Bəli. Yəni ki sən görürsən ki, uşaq bugün bir kef gəlib, yəni heç kəslə danışmır, ünsiyyət qurmur. Sən bir valideyn kimi bu uşağın qılığını, bax belə deyim də, qılığına gir, öyrən gör bugün nə olubdu bağçada. Niyə belə olubdu uşaq? Bəlkə nəsə də xətirnəmi dəyib, bəlkə nəsə də onun özündə mi alınmayıbdı? Yəni bunu tək bağçanın üzərinə qoymayın. Yəni sağ vaxt gəlsin valideyn, gəlsin bağçaya, müəllimə ilə ünsiyyət qursun. Niyə, nə olubdu? Yəni niyə belə oldu? Niyə belə uşaq belə gəlibdi? Yəni onun çıxartsın ortaya da. Yəni ki, uşağın da dinləmək bacarığını bilsin valideyn. Uşağını dinləsin. Sağ vaxt da gəlib, yəni tərbiyəçi ilə əlaqə yaratsın ki, bu görək bu gün niyə, yəni bilirsiniz nədir? Hər şey ondan başlayır. Sırf ondan başlayır. Yəni uşaq gəldi, fikir vermir də uşağı. Yəni artıq fikrini ya uşaq da başa düşürsüz o vaxtda çəkincək olur da demir fikrini ki, yəni ondan fikir soruşan yoxdur ki, öz fikrini desin. Yəni uşaq ondan əlaqə yaratsa, valideyn də əlaqə yaratsa bilər ki, niyə bugün bunun uşağı belədir. Və yaxud da ki, bağçaya gəlir uşaq, ailədən bağçaya gəlir. Bəli. Uşaq məşğələdə bir də görürsən, çox küskün, ağlanmış bir vəziyyətdə oturur. Heç nə eləmir. Sən, yəni bir tərbiyəcinin onun borcudur. Onun borcudur ki, o uşağı necə olsa onu ələ alıb soruşmalıdır. Sən niyə bugün ailədən belə gəlmirsən? Sən nə, hansı səbəbə sən belə... Niyə incidiblər səni? Bunu alandan sonra mən ən ən istədiyim şey odur ki, valideynlə əlaqən çağırsın. Psixoloqlara, məsələn, bəzi bağçalarda həqiqətən də elə bir ailə problemləri olur ki, o uşaqları tərbiyəçi sırf çatdıra bilmir. Təsir göstərə bilmir. Təsir göstərə bilmir. Psixoloqlar çox böyük rol oynamalıdır burada bağçalarda. Bizim, yəni ki, artıq uşaqların psixologiyasına uyğun hərəkət etməlidir. Valideynlə əlaqə saxlamalıdır, təmasda olmalıdır. Mən deyirəm ki, tərbiyəçilər mütləq
gündən də olsa, gündəlik də olsa, valideynlərlə əlaqə daim saxlamalıdır. Hı-hı. Bu həm uşağın inkişafına, həm Hı-hı. uşağın psixologiyasına bəli çox böyük təsir göstərir. Göstərirlərmi? Yəni siz olur bəzən. Aha, yəni ki bunu danışacağıq. Buyurun. Əvvəllər ailələrdə 4-5 uşaq böyüyürdü. Hı-hı. Ancaq təəssüflər olsun ki, bu günləri ailələrdə 1-2 uşaqlar böyüyür. Bu zamanda təbii ki, uşaqlar digər həmyaşıdlarından necə rəftar edəcəklərini belə bilmirlər. Ona görə də valideyn uşağı aparıb bağçaya qoyduqdan sonra da bunların yəni gələcək həyatından maraqlanmalıdır ki, o bağçada nə edir, kimlə dostluq elədi, kimlə yoldaşlıq elədi. Valideynlər uşaq evə gəldikdə soruşmalıdırlar ki, bu gün sənin dostun varmı? Kimdir sənin dostun və sən bu dostluğu necə qəbul elədin, nəyə görə onu dost hesab elədin? Yəni biz bəzi valideynlər belə hesab eləyirlər ki, o uşaqdır, o nə bilir ki, bəli, dost nədir, yoldaş nədir? Bəli, ancaq çox səhv eləyirlər. Elə əslində dostluq da, yoldaşlıq da kiçik yaşlardan başlayır. Adi belə götürək, sevgi. Bəli. Yəni kiçik bağçadan başlayır. Yəni bağçada olan adi bir sevgini görür. Müəllimə məhəbbətdən başlayır. Bəli, bəli. Yoldaşına uşaq məsəl üçün bir dəfə yaxdı. O da yəni ki o hissəyə keçdik. Yəni o qız o rəqsdə varsa da mütləq o uşaq o rəqsdə oynamalıdır. Aha. Bəli. O onun xətrinə. Yəni bəlkə də o aktiv uşaq deyil məsələn da o bir məşğələlərdə. Amma o qızın xətrəsi üçün o girir o rəqsə və çox gözəl bir rəqs alınır onların ifasında. Yəni ki, yəni görürsüz, yəni biz gülürük, deyirik sevgi, yəni o bağçalar xeyr, vallahi sırf deyir ki, o sevgi. O yəni başa düşürsüz, o uşaqlıq məhəbbəti. O da bəlkə də dostluqdur. Bəlkə də dostluqdur, istəkdir. Prosta biz onu bizə bəziyib deyirik ki, sevgi yox. Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 2010-cu ildə deməli qərar qəbul elədi məktəbə qədər təhsilin dövlət standartı və proqramı. Bu qərar qəbul olundu, orada da qeyd olunubdu. Məktəbə qədər müəssisələrdə uşaqların həm fiziki inkişafı, həm sosial inkişafı, həm mənəvi inkişafı, həm emosional inkişafı, həm intellektual inkişafı bunlar nəzərdə tutulubdu. Yəni uşaqlar bağçaya elə belə oyun xatirinə getmirlər. Bəzi valideynlər deyir ki, apardım, yəni işə gedirəm, heç kəsə yəni verə bilmədim, elə belə apardım bağçaya qoydum. Yəni bu təsadüfi xarakter daşımamalıdır. Əslində bağçada uşaqlar çox şey öyrənirlər. Yəni uşaqlar həm fiziki cəhətdən inkişaf eləyirlər, yəni onlarda motorika inkişaf eləyir, istər yəni az motorika, yəni buna hoppanmaq, tullanmaq, bəli, oynamaq bacarıqları, həm də indi müəlliməmiz də qeyd eləyir, həm də böyük motorika inkişaf eləyir. Həm də uşaqlarda dediyimiz kimi intellekt inkişaf eləyir. Bilirik ki, hər bir uşaqlarda körpə yaşlarında qeyri-ixtiyari diqqət əsas önəmli rol oynayır. Ancaq bir müddətdən sonra isə artıq bu ixtiyari diqqətə keçir. Yəni əvvəllər uşaq elə belə qeyri-ixtiyari hansısa oyuncağından oynayır və yaxud bayaq müəllimə haqlı olaraq qeyd elədi ki, müxtəlif oyunlar təşkil eləyir tərbiyəçilər. Bayaq uşaq elə belə təsadüfi oyunda oynayırdısa, artıq ixtiyari diqqət zamanı başa düşür ki, bu oyunun mahiyyəti nədir? Mahiyyəti var. Yəni uşaq bu oyunda çox şeylərə yiyələnir. Evdə də valideyn uşağa nağıl söyləyə bilər. Evdə də valideyn uşağa şeir öyrədə bilər. Ancaq bağçada tərbiyəçi buna şeirin emosional çalarlarla öyrədir. Ona nağılın obrazlarının personallarla öyrədir. O personajı, yəni nağıl dilində, hətta onun geyimini geyindirir. Artıq elə bil uşaq obraza girir. Qəhrəmanına çevrilir. Bilir qəhrəmanlıq nədir. Bilir, üzr istəyirəm, yalançılıq nədir. Bilir doğru nədir, yalan nədir. Və yaxud şəhidlərdən nümunələr gətiririk. Bilir qəhrəmanlıq nədir. Yəni, bax, bütün bunları uşaq bağçada öyrənə bilir. Çünki uşaqları, müəllim tərbiyəçilər bağçada tez-tez ekskursiyalar təşkil edir. Bəli. Qəhrəmanların, şəhidlər xiyabanımıza, muzeylərə. Yəni, Mircəlal Paşayevin, hətta bizim bağça Mircəlal Paşayevin ev müzeyinə getdik. Gözəl orada mahnı, bir gözəl bir təşkil nəsə, bir təşkil edədilər. Bəli, tədbir təşkil edədilər. Tez-tez, bax, Cavad xan getdilər, sonra Nizami Gəncəvinin muzeyə, orada gözəl şeirlər. Heydər Əliyevin abidəsinə getdilər, gül qoydular. Yəni, bilirsiniz nədir? Bu uşaqları artıq cəmiyyətə inteqrasiya eləyir. İnteqrasiya eləyir. Plusdakı özünün yerini, özünün sözünü deməyə bacar. Bugün bəli, uşaq, yəni gedib orada şeir danışırsa, yəni bəli, artıq o bilir ki, bu nəyə görə bu şeiri danışdı? Hansı qəhrəmanın və yaxud hansı
ulu öndərin abləsin önünə gül qoymaq, yəni ki, bu onun üçün böyük fəxirdir ki, mən 5 yaşında getdim, gül qoydum. Və yaxud da onun abdəsi önündə şeir danışdım. Görün, bu nə gözəl müsbət, uşağa müsbət demək, sonra dünya görüşünü artırır. Bəli, yəni, bu, siz nədir, sırf uşağın inkişafı üçün, sırf uşağın zəruliyin, bəli, bax, bu lazımdır, məsələn, mütləq baxçada, yəni bunlar qurulur, bunlar verilir. Valideyn, mənə elə gəlir ki, valideyn az-az aparar uşağını da, hansısa da tədbirlərdə. Günay xanım vurğulayacaq, yəni bir valideyn kimi Günay xanım fikirlərini alacaq ki, görək bir valideyn bu qədər işə vaxt ayıra bilər. Yəni bu qədər vaxt ayıra da bilsə, yəni adi belə götürək, parklara valideynlər uşaqları aparanda nə eləyirlər? Ancaq attraksion əyləşə bilərlər və deyirlər ki, aha, get oyna. Orada uşaq, gəlin fikir verək, yəni ki, ətrafdan belə müşahidə eləyək, görək ətrafdakı uşaqlarla ünsiyyətə girəcək. Onlar özləri üçün hansısa bir məşğələ tapacaq, məşğuliyyət tapacaq və onunla məşğul olacaq. Bəli, bəli. Bu da var. Hətta bayaq bəli elə qeyd elədi ki, evdə uşaqlar çox zaman tək oynadıqda yalnız özlərinə qapanırlar. Və hər şey mənimdir. Əşyaları paylaşmaq. Bəli, artıq 3 yaşından yoxdur. Bəli, çünki 3 yaşından itibarən uşaqlarda psixologlar qeyd eləyir, uşaqlarda artıq şəxsiyyət kimi formalaşma dövrü. Ona görə də bəli, uşaq bağçaya gedəndə bilir ki, əşyaları da bölüşmək lazımdır. Bilir, sevinci də bölüşmək lazımdır, kədəri də bölüşmək lazımdır. Yəni, onlar sosial cəhətdən də inkişaf edirlər. Ancaq evdə olan da onlar bunları dərk eləyə bilmirlər. Və valideyn də bunları, yəni, elə bir ki, biri var praktikada biz nə isə öyrədək uşağa təcrübə yolundan. Biri də var elə belə nəzəri cəhətdən nə isə deyək. Yəni, baxca uşağa həm də təcrübədir, təcrübə məktəbidir deyək. Siz bəzi valideynlər bir də görürsən, bax, mənim uşağım. Bir gözəl internet, pa, girir telefona, açıb, tökür, nələrə girir? Bu düzdür mü? Xeyr, sosial bəkələr. Axı, bu düz deyil uşağa, bütün, yəni onların hər cəhətdə mənfi təsir göstərir uşaqlara. Yəni ki, ay valideyn, yəni uşaqlarınıza, yəni bu gün bizim ən yaralı yerimizdir uşaqların sosial şəbəkələrindən istifadə etməyi, yəni ona qeyri. Yəni, mümkünatı yoxdur ki, uşaq, bəli, 3 yaşda, 5 yaşda uşaq, nə gəzir uşaq internetdə? 3 yaşda uşaq, 5 yaşda uşaq nə gəzir internetdə? Evdə şıltaqlıq eləyir, başı qarışması üçün. Elə də həvəslə danışırlar, pa, telefonu bir bilmək bilir mənim uşağım. Bu düz deyil, daha dərk eləmirlər ki, onların həm psixikasına mənfi təsir göstərir. Mövzuya toxundur, ancaq mən istəyirəm ki, müzakirəmizi fasilədən sonra edək. Çox qısa fasiləmiz var, fasilədən sonra davam edəcəyik. Bugün verilişimizdə bağçanın uşaqların inkişafına və gələcək həyatına təsirindən danışırıq. Söhbətimiz o qədər şirin gedir ki, sizin üçün kokteyl hazırlamağı unutmuşam. Qaldığımız yerdən davam edəcəyik. Mən istəyirəm indi sponsorumuzu təqdim edəm ki, bizim bütün tamaşaçılarımız da hər zaman iri marketlərə yaxınlaşdıqda getsinlər bir altum alsınlar. Onlar yəqin ki, hər kəs altumu sevir və eyni ilə də siz hədiyyə qazana bilərsiniz. Çünki bu kiçik altumların içərisində olan kuponlar vasitəsilə siz böyük hədiyyələr qazana bilərsiniz. Hədiyyələrimiz isə televizor, soyuducu, DVD, paltar yuyan, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan, soba, bıçaq dəzləri, şüşə qablar, ən böyük hədiyyələrdən isə siz avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox altum sifariş edib hədiyyə qazanmaq, qazandığınız hədiyyələri əldə etmək üçün isə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və hər gün dəvət etdiyimiz qonaqlarımız üçün meyvə tərkibli vitaminli kokteyllər hazırlayırıq. Bugün isə bizim uşaqların içəcəyi bir kokteyl hazırlamağı nəzərdə tutmuşuq ki, düzdür, qonaqlarımız böyüklərdir, ancaq uşaqlarla işləyirlər. Yəni, onlar da mənə elə gəlir ki, həmişə yaşları biraz böyük olsa da, həmin tərbiyə etdikləri uşaqlarla ayaqlaşmağı sevərlər, ayaqlaşırlar da. Çünki elə bugün sizin simanıza baxanda da doğrudan da sizin gözəl bir pedagog olduğunuz görsənir. Bizim hazırladığımız kokteylin tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə Şəhəri Şah İsmayıl Xətai, keçmiş
Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirik. Şəhərimizə gələn qonaqlara və bütün şəhər sakinlərinə də məsləhət görürük ki, siz də gedin alış-verişinizi Megastordan edin. Və davam eləyək. Biz qalmışdıq. Deməli harda? Hansı ki, uşaqlar daha çox vaxtlarını kompüter və telefonlara sərf eləyirlər. Həmin uşaqların bax inkişafına, psixologiyasına necə təsir göstərir? Nədən məhrum eləyir həmin bu sosial şəbəkələr uşaqlar istifadə etdiyi bu məşğələlər? Uşaqları digər yoldaşlarınla, istər valideynlərinlə ünsiyyətdən təcrid edir. Yəni, biz deyirik ki, kommunikasiya. Kommunikasiya düzgün münasibət yaratmaq deməkdir. Ancaq biz demirik ki, uşaq tamamilə yəni, kompüteri bilməsin və yaxud ondan istifadə etmək bacarıqlarına yiyələnməsin. Amma bu, müəyyən yaş mərhələsində vaxtı lazımdır. Var. Bəli, vaxtı var. Hər şeyin vaxtı olduğu kimi bunun da vaxtı var. Bəli. Ona görə çalışmaq lazımdır ki, valideynlər yəni çalışmalıdırlar ki, körpə yaşlı uşaqlar kompüterdən istifadə etməsinlər. Ancaq valideynlər təəssüf ki, öz işlərini rahat görməkdən planşetlərdən. Bəli, telefonlardan. Valideynlər planşet verir artıq uşaqlara. Bəli. Kiçik yaşlı uşaqlara planşetlərdən istifadə eləməyi verirlər. Bu yeri gəlmişkən planşetdən söhbət düşdü. Elə biz də planşetdən istifadə edirik. Yəni Facebook səhifəsi vasitəsilə canlı efirimizdə bütün tamaşaçılarımız müraciət eləyə bilərlər, suallarını ünvanlandıra bilərlər. Biz canlı efirdə elə sizin suallarınızı oxuyacağıq, cavablandıracağıq. Buyurun. Mailə gəlir ki, burada bütün uşaqların psixikasına təsir eləyir. Onlarda psixi ləngimə olur. Onlar tamamilə həyatdan üzülmüş vəziyyətdə özlərinə qapanırlar. Özlərini yalnız həmən ki, oyunda ki kimi göstərirlər. Valideyn, qıraqdan kənar, heç bir onlara maraqlı olmur. Bütünü günü oyunla, elə uşaq var ki, artıq həyatda da o oyunu təlqid edirlər. Bütünü günü avtomat atırlar, bütünü günü o oyundakı sözləri təkrar edirlər və yaxud da türk mutiklərinə baxırlar. Orada türk dilində artıq uşaq öz dilini unudur. Dilini, bəli, biz elə hər şeyləri bağçaya gələn uşaq türk dilində danışır. Bütün meyvələridir, saymağıdır, həndəsi fiqurlardır, hamısını artıq türk dilindədir. Biz tədricə məşğələlərdə bunu öz dilimizə demişəm ki, o türk də bizim millətdir, xalqımızdır, ancaq o bizimdir, bizim dilimiz Azərbaycan dilidir. Məsəl üçün, həndəsi fiqura üçgən deyirlər, üç bucaq bizdə deyirlər, uşaqlar üçgən. O qədər o türk mut filmlərində. Baxın, düzdür. Uşaqlara o yaxşı təsir göstərməyən mutiklər var ki, yəni, məşğələ olmuş. Məşğələ kimi onlara təsir göstərir. Yalnız olmayan say məşğələləri var. Lüğət zənginliyi olmur uşaqda. Lüğət say məşğələləri var, rəng məşğələləri var. Elə uşaqlar öyrənir. Ancaq valideyn başa düşmür ki, o bizim dil deyil. Artıq uşaq öz dilimizdə başa düşməlidir. Öz dilimizdə olan meyvənin adını bilmir. Öz dilimizdə ona görə elə olur ki, uşaq valideyn artıq ayılanda məktəbə getmək ərəfəsində uşaq görür ki, tamam, psixi cəhətdən də ləngimə olur uşaqda, nitqində də inkişaf olur. Nitq qüsurları. Bu qüsurlar olur. Onlarda yazı vərdişləri formalaşmır, özünü davranma vərdişləri formalaşmır, uşaq özünü cəmiyyətdə apara bilmir. Ona görə artıq aparır. Elə vaxt gəlir ki, uşağa deyirlər ki, bizə nə edirsiniz, edin, məktəbə artıq bu özünü tam apara bilsin, uşaq dilini unudur. Ən azından 45 dəqiqə hansı ki o dərs saatı var, onu oturmağı bacarsın. Bəli. Müəyyən davranış qaydalarına əməl etdi. Yəni, mən bayaq onu qeyd elədim də, məşğələ zamanı artıq uşaq buna alışır. Ona görə də məktəbə qədər müəssisəyə uşağın getməsi zəruridir. Bu baxımdan ki, uşaq məşğələlərdə özünü necə aparmaq qaydalarına da yiyələnir. Uşaq müəllimi dinləmək bacarığına da yiyələnir. Uşaq hətta nəinki müəllimi dinləmək bacarığına, eyni zamanda digər yoldaşlarınla da onları da dinləmək qabiliyyətinə yiyələnir. Ancaq məktəbə qədər müəssisəyə getməyən uşaq, yəni bağçada olmayan uşaq isə məktəbə gedəndə bütün bunları bilmir. Yəni dərsin arasında biz deməli tələbələri pedaqoji təcrübəyə aparırıq. Məktəblərə gedəndə görürük ki, ibtidai sinifdir. Uşaq dərsin ortasında durur, çölə çıxır. Elə bilir ki, bu adi haldır, evdədir, belə də eləyə bilər. Ancaq bağçadan gələn uşaq isə bunu heç vaxt etmir. Yəni, başa düşür ki, məşğələ müddətində, yəni dərs müddətində, yəni bunu pozmaq olmaz. Müəllimin dediklərinə diqqətlə qulaq asmaq lazımdır və müəllimin dediklərinə də əməl etmək lazımdır. Yəni, artıq bu uşaqlarda formalaşır. Yəni, uşaqlarda kiçik yaşlarından
biliyi, bacarığı, vərdişi onlara öyrətmək lazımdır. Çünki vərdiş nədir? Psixologlar deyir ki, vərdiş şuurun xüsusi nəzarəti olmadan hər hansı bir işin avtomatlaşması deməkdir. Bəli. Bu da o deməkdir ki, biz uşaqlara kiçik yaşlardan yaxşı şeyləri vərdiş etməyi öyrətməliyik. Sadə əmək vərdişlərinə. Bəli, sadə istər... əmək vərdişlərinə uşaq yəni kiçik dövrdən yerlənməlidir. Uşaq artıq əməyə öyrənməlidir. Onun necə rəiyyət eləməlidir və yaxud da ki, qarşısındakının artıq ona hörmətlə, yəni onun da qarşısındakına hörmətlə yanaşmasını, yəni bu böyük bir hamısı problemlərimizdir. Uşaq hardasa dipçəkləri qırır, sındırır. Bəli. Ancaq bağçada görür ki, olmaz, müəllim, o dipçəklə əl vurmaq hətta, olmaz. Hətta müəyyən yəni əmək vərdişləri var ki, uşaqlara ilkin əmək vərdişləri aşılanması zəruridir ki, orada müəllim göstərir ki, bax bunun yaş deməli dəsmalla onların tozunu alırlar. Və uşaq görür ki, bəli, bunları qorumaq lazımdır. Ona görə qoruyuruq ki, bunlar həm də bizim təbiətimiz üçün zəruridir. Bunlar bizim sağlamlığımız üçün zəruridir. Yəni fiziki imkanlar baxımından zəruridir. Bax bütün bunları uşaqlara kiçik yaşlarından aşılamaq lazımdır ki, bu bacarıqları, vərdişləri biz onlarda formalaşdıra bilək. Biz əməyi demək olar ki, səhər fəaliyyətində də uşaqda inkişaf elətdiririk, gəzintidə də əmək veririk uşaqlara, axşam yuxudan sonra da əməkdən istifadə eləyirik. Uşaqlar məsəl üçün öz çarpaylarını səliqəyə salmaq, öz geyimlərini səliqə ilə soyunub geyinmək bacarığı formalaşır. Bəli. Bunu bağçadan öyrənir. Evdə olan uşaqlar nə paltar soyuna bilirlər, nə geyinə bilirlər. Artıq burada uşaqlar formalaşır. Öz paltarlarını səliqə ilə stullara yığırlar, səliqə ilə qatlayıb qoyurlar. Dağıtıqlarını nə isə də yığırlar. Burada demək olar ki, biz bağçada əməksiz günümüz keçmir. Səhər fəaliyyəti, gəzinti, elə olur ki, məşğələdə də köməkdən istifadə edirik, növbətçi seçirik, növbətçilər olur hər gün bağçalarda uşaqlar o növbətçini bir həvəslə eləyirlər. Başlarına fartuq, qavaq, ləçək taxırlar, fartuq taxırlar. Uşaqlar bir-birindən elə bil ki, yarışa girirlər. Müəllimə, bu gün mən boşqafları mən paylayım, mən növbətçiyəm, mən sizə kömək eləyəcəm. Uşaqlar artıq necə deyim, əməyə öyrənir. Əmək insanın demək olar ki, cövhəridir də. Əməksiz insan formalaşa bilməz həyatda. Hər şeydən əvvəl əməkdir. Uşaq əməklə öyrənir. Əl əməyi var, torpaqdır, güldür, bunlara toxunur, istifadə eləyir, gül əkir. Ancaq bir quşa yuva məsəl üçün gör o uşağa gəlin deyək ki, tutaq ki, payız fəslidir. Quşlara onu elə çatdırmalıdır ki, artıq uşağın özündə yaranmalıdır ki, maraq ki, deməli ki, müəllimə, gəl onda biz uşaqda quşa bir ev tikək. Yəni, bəli, uşaq sosial inkişaf eləyir. Bəli, yəni, onlar bir quşa, ev tikən uşaq, gələcəkdə nələr eləyir. Yıxılan insanı qaldıran bir uşaq ola bilər. Ən azından özünü ev tikməyi bacaracaqdır. Yəni, həmiyyə qayğı ilə yanaşacaqdır. Bəli, bəli. Yəni, bəli, bax, bu kimi keyfiyyətləri formalaşdırır. Yəni, Günay xanım, bax, bütün bunları bir valideyn, evladım təkdir, mən bütün günümü evladıma sərf eləyim, bütün günümü evladımla vaxt keçirim deyib, uşağına verə bilərmi siz bir valideyn kimi? Bu mümkündür. Yəni, biz müəllimələrə nəzarət edən müdiriyyət var. Bunlar hamısı ardıcıl bir-birinə zəncirvari bağlanan bir bağdır da. Bu müəllimələr uşaqlara, müəllimələrə müdiriyyət tapşırır. Bu olan bir valideynin öhdəsində, yəni heç valideyndə də o qədər enerji, o qədər səbir çatmaz ki, uşaqlar. Elə bir uşaq var ki, valideyn dediyini götürmür, nəinki müəllimə dediyini. Özünü müəllimə dediyini götürür, özünü müəllimiyə daha yaxşı. Ancaq valideyn heç qulaq asmaq istəmir. Ola bilər müəllimə ziyalı. Tutaq ki, uşaq bağçada oxuyur gözəl şeirlərini deyir, gedir evdə heç nə danışmır. Valideyn gəlir ki, bu uşaq heç nə bilmir axı. Danışmır axı. Yəni, elə uşaqlar var da. Yəni ki, bəli, bağçada... Səbəb? Bilirsiniz, səbəb. Bilirsiniz, niyə səbəb? Bəli, səbəb ondan gəlir ki, valideyn tam girəb uşağın onu almağı tam bacarmır. Məl, tərbiyyəti kimi. Bacar, hər bir uşağa öz psixologiyasından ki, hər bir uşaq açılmamış bir xəzinədir. Yəni, elə valideyn var ki, valideyn olsa belə, ancaq uşaq psixologiyasını bilmir. Bilmir. Yəni, uşağın o qəlbinə daxil ola bilmir. Biz buna pedagoglar suggestiv qabiliyyət deyirik ki, uşağın daxili aləmini görmək bacarığıdır. Ancaq pedagoglar və bağçada işləyən tərbiyyəçilər, təbii ki, bunlar bu təhsili alıblar deyə onlar uşaq qəlbini
əl almağı bacarırlar. Onlar uşağı nə qədər, yəni lap çətin deməli uşaq olsa belə, yəni çətin tərbiyə olunan bilirik ki, uşaqlar da var. Bəli. Yəni bunları tərbiyəçi əl ala bilir. Yəni uşaq dilindən danışmağı bacarır. Tərbiyəçi olmalıdır, həm psixoloq olmalıdır. Həm də valideyn. Həm valideyn. Bəli, bəli, bəli. Həm də ki, bəli, uşaq olma yeri gələndə elə uşaq olmalıdır uşaqla. Biz uşaqlara gələndə deyirik ki, mama evdə qaldı, biz burada sizin həm ananızıq, həm dostunuzuq, həm tərbiyəçinizik. Onlara həm ana qayğısı bəsləyirik, həm məşğələ keçirik. Gəlir bağçada tərbiyəçiyə deyir, danışır. Yəni onlar çox şahid olmuşuq ki, yəni uşaq, yəni həmin tərbiyəçi də o etibarı qazanmalıdır. Qazanmalıdır. Onu gizlin-gizlin gəlir tərbiyəçinin qulağına danışır ki, bax belə-belə, hansı ki valideyn ona ala bilmir uşaqdan. Elə uşaq var ki, gəlib deyir ki, mən bu müəlliməmi daha çox sevirəm. Artıq müəllimə, tərbiyəçi ona anamı qayğısı göstərirmi? O qədər çox istəyir ki, bağçaya gələndə gəlir müəllimənin üzündən də öpür, sağollaşır. Ana elə bilmədiyi şeyi müəllimə ona verir. Ana ilə, bəli, valideynlə müəllimə həmişə bağlı olmalıdır. Bir-birinlə əlaqə saxlamalıdır. Köməkli eləməlidir. Adi tədbirlərdə də biz valideynlə kömək istəyirik. Əgər valideyn tərbiyəçiyə kömək edirsə, valideyn tərbiyəçi ilə sözü üst-üstə gəlirsə, demək istədiyin orada uşaqda nəsə ala biləcək. Ala bilməyən də gəlir bizdən maraqlanır, biz onları yönləndiririk ki, yavaş-yavaş, tədricən bu düzələcəkdir. Elə uşaq var ki, bağçalarda uşağı bağçaya örgü edir, elə uşaq ağlayır, mən qota gətirmirəm. Bizdə elə uşaqlar olubdur, artıq bir aya örgənibdir. Deyir müəllimə, siz nə edirsiniz ki, bu uşaq ağlayırdı da, heç bir elə bağçalar olur, durmuyubdur. Ancaq deyir, siz nə elədiniz ki, bu durdu. Dedim, mən ona nə, indi elə valideyn var ki, evdə uşağını vurur da, nəsə təhqir eləyir də. Ancaq deyirəm, heç nə eləmədik. O uşaq tədricən, öz uşağın psixologiyasını bildiyi, sevgi istəyir. Ona uyğun onu tərbiyələndirdik özümüzə. Bəli. Öyrətdik. Artıq uşaq bağçaya gələndə gülə-gülə gəlir, bəli, artıq oturur, mama ilə sağollaşır. Mama da bizə köməkli eləyir. Öncə deməli, mənim tərbiyəçim gəldi ki, görürüm gülürlər uşaqdakı, deyirəm ki, nə olubdu? Deyir Aynur müəllimə, bilirsiniz bugün nə olubdu? Deyirəm, deyir ki, deməli uşaq, hələ, yəni orta qrupan uşağıdır. Gəlib deyir ki, bölüblər uşaqları, sən Laləzər müəllim ol, sən Qənifə xala ol, yəni tex. Bir də qalq, mən Aynur müəlliməyəm. İnanın, o qədər ləzzət verir. Niyə Aynur müəllimə? Yəni, başa düşürsünüz, o Aynur müəllimədən o uşaq sevgini görübdür ki, yəni o istiliyi görübdür ki, o Aynur müəllim olmaq. Müsbət keyfiyyətləri uşaq özünə cəlb edir də, tərbiyyətçidən müsbət keyfiyyəti özünə götürür. O qədər o söz ləzzət verir ki, yəni uşaq deyə bilər Laləzər müəllimən, uşaq deyə bilər, yəni onun hər gün təmasda olandır da, yəni hər gün gördüyü. Mənim yanı ki, adım çəkim, uşağım bir ki, mən Aynur müəllim olacağım. Görmə, artıq burada uşaq özünü sənət də seçir, özünü biri müəllimə kimi var. Biri hər bir uşaq sevgi qazanmalıdır, uşağın sevgisini qazanmalıdır. Mən yəni, ən bu dəqiqə, ən ümdə məsələm ki, bağçada uşağın sevgisini qazanmalıdır. Və salam. Yəni o sevgini qazanırsa hər şey öz yolunda gedir. Bir problem var. Bəli. Biz bağça nə kimi baxırıq? Biz bağça ancaq elə baxırıq ki, mən işdəyəm, uşağı qoymağa yer lazımdır. Hə. Yesin, yatsın, orada qalsın. Xeyr, bağça onun üçün tək lazım deyil. Düzdür, biz etibarlı əllərə verməliyik uşağımızı. Uşağımızın günü orada keçir. Yalnız biz bağçalarda, yəni şəhər bizə çox sağ olsun, icra hakimimiz bizə çox böyük dəstək olur, bizim müdürlərimiz bizə dəstək olur. Biz şəhər valideyn şurası olaraq şəhər səviyyəsində uşaqlarımızla ekskursiyalar, hər bağça özü özlüyündə ekskursiyalar təşkil eləyir. Formaları var hətta. Formaları var, bəli. Yalnız biz şəhər səviyyəsində artıq bu valideyn şurası yaradılandan şəhər səviyyəsində hər bağçadan avtobuslar təşkil edirik. Uşaqlarımızı daha maraqlı olan hava limanına çox sağ olsun hava limanının rəhbərliyi bizə şərait yaratdı. Apardıq orada. İnansız, yəni yalnız gediş gəliş olan yerlərə, normalda adi yola salanları icazə verməyən yerlərə bizə icazə verdilər ki, biz uşaqları keçirdək. Orada uşaqlar hər şeylə dünya görüşü artsın, formalaşsın. Un zavoduna apardıq biz uşaqları. Uşağa deyirsən çörək yeyirsən, çörək nədən yaranır? Durub belə baxır. Elə yəni o kimi
ekskursiyalara valideyn ona valideynler ama demir. Neçə ilk keçsədir sözünüzü kəsirəm apara bilməz. Heç aparanda da bir şey eləmir. Biz ayaq həvəs də yoxdur ki apara elə bir yerlərə. Yəni belə gözlərindən biz şərabçılıq zavoduna aparırıq uşaqları. Orada üzüm yetişir. O bağın gözəlliyi uşaqlar hamısı belə baxır. Yəni bu gözəllik olar. Şokolad zavoduna aparırıq. Şokolad nədən yaranır? Karamel nədir? Yəni uşaqlar yediyi hər bir şeyin onlar görürlər ki bu aldı elədiyimiz məhsulun əziyyət çəkirlər. Bəli, hansı əziyyətlə əldə olunmasın bunların hamısı. Artıq uşaqlarda formalaşır, şuur. Yalnız elə valideynlər də yəni yaxşı olan yerdə o dərk eləməyən valideynlər də olur ki, ondan qaçır ki, mənim uşağıma gərək deyil, getsin, yesin, yatsın. Axşam da gəl götürəcəm. O qədər gözəl danışırsınız ki, artıq məndə belə bir sual yarandı ki, bəs görəsən valideynləri bu bağçadan çəkindirən nədir? Onlar niyə etibar eləmirlər? Ancaq fasilədən sonra cavab verərsiniz. Çox qısa fasiləmiz var. Deyəsən sizin müzakirələriniz mənsiz davam eləyir orada. Aha, burada qalmışdıq ki, bəs valideynlər bu qədər gözəl səbəblər var, bu qədər gözəl bir inkişaf edə bilər evladları. Bəs bağçalara niyə məhz işləyən xanımlar uşaqlarını etibar eləyir? Etibar eləyirlər deyəndə vaxt baxımından verirlər. Ancaq yerdə qalan valideynlər fikirləşirlər ki, evdə özüm tərbiyə eləyə bilərəm. Bir uşaqdır, orada neçə uşaqlar olur və mənim uşağıma o qədər zaman vaxt ayırə bilməzlər. Belə bir fikirlər də yaranır. Yəqin ki, bu bəzi xanımlarda. Bəs sizin fikirləriniz necədir? Mənim fikrimcə onlar belə hesab eləyirlər ki, evdə uşağa onlar daha çox qayğı diqqət yetirirlər. Bəli. Amma bağçada siz qeyd etdiyiniz kimi uşaq yəni qrupada bir 15-20 dənədir. Müəllim mənim uşağımla az yəni vaxt sərf eləyəcək, az bəli məşğul olacaqdır. Amma bu belə deyil. Yəni müəllimənin yetərincə vaxtı olur ki, hər bir uşağa vaxt ayırsın. Və bəzi valideynlər də qorxurlar ki, orada tərbiyəçi birdən mənim uşağıma hansısa bir fiziki cəza verər və yaxud uşağımı döyər. Bəli. Ən çox bundan qorxurlar. Amma bu belə deyil. Yəni fiziki cəza yol verilməzdir. Məktəbə qədər müəssisələrdə heç bir tərbiyəçi uşağı nə döymür, nə təhqir eləmir. Yəni uşaq şəxsiyyətini heç vaxtı, yəni tapdalamır. Əslin, amma əksinə uşağı sevir. Hətta bayaq elə müəllimənin özü də qeyd elədi. Valideyindən də daha çox uşağa qayğı və diqqətlə yanaşır. Əksində deməli uşağı o qədər sevir, əzizləyir ki, bu vaxtı məsuliyyət bəli, uşağı tərbiyəçinin boynundadır. Uşağı o qədər sevir, əzizləyir ki, bayaq elə qeyd elədi tərbiyəçimiz. Yəni uşaq valideyindən çox daha da tərbiyəçini istəyir. Bəli. Yəni, bu mənim subyektiv fikrimdir ki, mən belə hesab edirəm. Valideynimizin, Günay xanımın fikrini öyrənək. Bəli, yəni valideynlərdə, yəni şəxsən bir valideyn kimi, öncəkillərdə məndə də elə bir fikir formalaşmışdı ki, orada çoxluq olacaq, mənim uşağıma diqqət ayrılmayacaq. Amma tamam, əksinə elə bir qayda qanun deyil də bağçalarda. Bağçada uşaqlar məşğələyə girir. Hər musiqi məşğələsinə girir, tərbiyəçi görür, müəllim görür. Hərəsindən bir başqa sevgi görür, hərəsindən bir başqa tərbiyə görür. Uşaqda tamam fərqli hisslər oyanır. Yəni bu məsəl üçün musiqi müəlliməsindən musiqiyə aid şeylər öyrənir, əlamətlər öyrənir. Amma evdə uşaqla valideyn tet-a-tet qalır. Uşaq anadan bezir, ana uşaqdan bezir. Uşaq gedir özünə yenə dediyimiz kimi o planşetlərdən istifadə edir. Ana da ev işləri ya nəsə. Əslində bu düzgün fikir deyil. Bağçada uşaqlara, bağça əgər biz istəyiriksə ki, cəmiyyətə yararlı vətəndaş yetişdirək, biz həqiqətən bağçadan uşağımızı qoymalıyıq. Yəni, mən öz övladım bağçaya gedir. Mənim uşağım evə gəlir, sumkasını yerbəyer qoyur, paltarını yerbəyer. İnanırsınız, bağçaya gedirik, məşğələ hazırlayırıq da. Biz valideyn kimi borcumuzdur müəllimlərə dəstək olmaq. İndi hal-hazırda uşaqlarımız çox gözəl şəhər səviyyəsində müsabiqəyə hazırlaşırlar. Yenə də təşəkkürümüzü bildirdik Flora xanıma ki, belə bir təşəbbüsü ələ alıbdır. Biz müsabiqəyə hazırlaşırıq. Zala girmişik, inanmazsınız Tacir xanım. O zalda deməlisiniz ki, uşaqlar var. O qədər səliqə səhman var ki,
hamısı jiletkalarını soyunub, yığıblar stollara, tapçıqalar soyunub, cüt-cüt yığılıbdır. İnansız, hətta şəkillənəcəkdim ki, yəni bu nətər olubdur? Bu səliqədə uşaqlar hamısı da stollarda hazır, müəlliməni gözləyirlər. Yəni bağçada uşaq özünü cəmiyyətdə aparmaq qaydasını, özünə nəzarəti, məsuliyyəti, məqsədi bu formaları uşaq dərk eləyir artıq. Yoxsa məktəbə gedir, məktəbdən gəldi, girirsən ki, uşaq məktəbdən gəlib sumka bir tərəfdə, ayaqqabılar bir tərəfdə, paltarlar da soyunub töküb. Amma yəni qapıdan içəri girə-girə paltarlar çıxarılan vəziyyətdə olur. Aha. Ancaq bağçada uşaq bayaq müəllimə qeyd elədi. Yatmazdan əvvəl soyunur, öz stuluna yığır, paltarını da, tapıçkasını duranda da eyni yerdən götürür. İndi amma bağçaya getməyən elə böyük gənclərimiz var ki, otağına girirsən, deyirsən, ilahi, burada görəsən nə olubdur? Paltar şifonerin başından asılıb, kravatın başından asılıb. Ancaq mən şəxsən öz övladımdan və ətraf bağçaya görmüş uşaqlardan götürürəm. Otağına girirsiniz, paltarları uşaq özü öz aləmində qatlayıb, səliqəli yığıb. Girən kimi əynini dəyişir, əlini yuyur, gəlir oturur süfrədə. Yəni mən öz övladıma baxanda deyirəm, görürsünüzmü, bağçanın nə böyük inkişafı çox var uşaqda. Ay, elementar gedirik hansısa bir məclisə, illi getmişik kafeyə, restorana. O uşaq əl yumadan, nəinki mənim övladım, məktəb bağça görmüş uşaqlar. O uşaqlar əl yumadan süfrəyə oturmurlar. Qaşıqları tutmaq qabiliyyəti, elementar qaşıq tutmaq qabiliyyəti, salfetkadan istifadə eləmək. Yəni, bu hamısı incəlik. Biz valideyn olaraq evdə hövsələ çatmır uşaqlarına boyu işləməyə. Bir də götürək də adi ümumi sərnişin daşıyan avtomobillərdə də elə uşaqlar seçilə bilər ki, bir böyük, əgər oturmuşsansa bir böyük gələndə bizim bu yaşda nəslin daha çox şikayətinə çevrilib ki, bu qınağına çevrilibdir ki, bəli, gənclər, yəni biz başın üstündə durub qalxıb bizə yer vermir. Yəni biz siz niyə cəmiyyətdə rast gəldiyimiz elementar bir şeyləri misal da gətirə bilərik ki, yəni belə bir şeylərlə də rastlaşmaq olur. Bu arada siz mənim hazırladığım kokteylin zəhmət olmasa ləzzətinə, dadına baxın, görün necə alınıb. Mən də tərkibini söyləyim. Deməli, bugün qonaqlarımız üçün, yəni daha çox vitamin olan bir kokteyl hazırladıq. Uşaqları nəzərdə tutub sizin üçün hazırladıq. Dadına baxın. 2 ədəd meyvəli yoğurt, 1 ədəd banan, 1 stəkan qarışıq meyvə şirəsi, 2 ədəd kivi və bizim ləzzətli vitaminli kokteylimiz hazırlandı. Hər gün dəvət etdiyimiz qonaqlarımız dadına baxırlar. Yəni tam baxa bilərsiniz, gözünüzün də qabağında hazırladıq ki, yəni meyvə tərkibli vitamini hər kəs də qəbul edə bilər. Tərkibində istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şah İsmayıl Xətai keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirik. Siz Megastora getmiş olsanız bazara belə getməyə ehtiyacınız olmayacaq. Bütün istədiyiniz ərzaqları oradan əldə edib ailəniz üçün, uşaqlarınız üçün ən əsas ləzzətli xörəklər hazırlaya bilərsiniz. Elə getmişkən oradan altum da ala bilərsiniz. Kiçik bir altum almaqla siz böyük bir hədiyyə qazana bilərsiniz. İstəsəz hədiyyəni özünüz üçün də saxlaya bilərsiniz. İstəsəz ən yaxın insanınız üçün də hədiyyə edib onu sevindirə bilərsiniz. Bəs hədiyyələrimiz nələrdir? Bax, bu kiçik paketlərin içərisində çox kiçik kuponlar var. Həmin kuponlar vasitəsilə siz televizor, soyuducu, DVD, saç qurudan, saç ütüləyən fen, elektrik çaydan, soba, xalça, bıçaq dəsti, şüşə qablar, digər məişət avadanlıqları, ən böyük hədiyyələrdən isə siz avtomobil və qızıl üzük qazana bilərsiniz. Daha çox altum sifariş edib hədiyyə qazanmaq, qazandığınız hədiyyələri əldə etmək üçün isə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir də xanımlar, yəni bizim evdar xanımlarımız, əsasən evdar yox, işgüzar ümumi xanımlarımız bu körpə qruplara nə isə uşaqları verməyə etibar eləmirlər, dayələrə verirlər. Yəni, deyir ki, məsələn, dili ağzı yoxdur, danışa bilmir, istədiyini, məsəl üçün, istəyə bilmir, dayə yanında olsa bir uşaq da artıq xasiyyətinə bələd ola bilər, yəni bunun nə istədiyini daha düzgün tərbiyə eləyər, belə deyək də. Buna münasibətiniz necədir bəs? Bizdə elə problemlərlə hələ ki rastlaşmamışıq, Taca xanım. Yəni, bu sual qarşısında biraz çətini çəkirəm verməyə cavabını verir. Yəni yəqin sizin qruplarınızda, yəni uşaqlar çoxdan sırf körpələr qrupumuz var bizim. Sırf bizdə körpələr qrupu var. Yəni valideyn həqiqətən də çox ürəklə gətirir. Daha çox ora həmin qrupa uşaq daha çox meyillidir, gətirir. Plus da ki, gətirmirsə də sənin o dayən. Yəni mən elmi cəhətdən yaxınlaşıram bu söhbətə. Sensor tərbiyə deyilən körpələr qrupunda sensor tərbiyə deyilən bir məşğələ var. Bəli. Sənin evdəki dayən o uşağa, o sensor tərbiyəni yerinə yetirəcək yoxsa yox? Hansı mən bir sualım var valideynə. Məsələn, belə görək. Sensor tərbiyə nədir? Bir yaşlı uşaqlarda hiss etmə, duyğu hiss. Yəni o elə bir şeydir ki, yəni uşaq onu hiss edir. O əlinlə mi, yəni istiliyini mi, dadını mı? Yəni sənin evdəki dayən
O qədər yəni onu uşağına çatdıra biləcəkmi? Mən siz sualı sizə verirəm. Valideyn mənə gəlir ki, dayə yalnız uşağı yedizdirə bilər. Yatıra bilər, rahatçılıqla edə bilər. Ancaq ona müəyyən məşğələlər tətbiq edə bilməz. Televizorda görməmişikmi ki, biz ki dayələr uşaqları niyə məhz bağçada deyirlər ki, döyə bilər və yaxud da ki, verə bilməz o qayğını? Sosial şəbəkələrdə azmı rastlaşmışıq ki, evlərdə xüsusi tutulmuş dayələr uşaqlarla kobud rəftarı? Bəli. Yəni ki, ona valideynlər, yəni ona baxsınlar ki, hə, mən onu demək istəyirəm ki, yəni ki, elə dayələrə verilir ki, heç təhsili olmayan, yəni ki, onların praktikası olur, belə təcrübə də yox, praktikası. Təcrübəsi yoxdur ki, mənim uşağıma yalnız yemək, yatmaq lazımdır, bir də ki, elə təmiz saxlasın. Təcrübə də yəqin buna əsaslanırlar ki, bir neçə evlad böyüdü və bunun evlad böyüməkdə təcrübəsi var. Yəni, baxa bilər, nə istədiyini deyə bilər. İndi buna münasibətiniz necədir? Bir valideyn kimi, məsələn, deyirlər ki, uşaqdır da, buna nə lazımdır? Yesin, içsin, aha, yesin, içsin, yatsın. Ancaq onun inkişaf etməsi üçün elə lab, necə deyirik ki, ana bətnindən artıq tərbiyə etmək lazımdır. Əgər biz ana bətnindən əgər tərbiyə etməyə başlayırıqsa, yəqin ki, razılaşarsınız mənimlə, artıq evlad dünyaya gəldikdən sonra onun istifadə etdiyi bütün əşyalarına, yəni əlində tutduğu oyuncaqlardan başlamış, hər bir şeyinə fikir vermək lazımdır. Çox düzgün söylüyor. Yəni ki, hələ ki bizim bağçada elə rastlaşmamışıq ki... Yox, rastlaşmaqdan söhbət getmiş. Sadəcə mən sizin fikrinizi almaq istəyirdim. Yəni biz hansı yaşda bağçaya uşaqları götürürsünüz? Körpələr qrupuna deyil. Yəni ki, normal qruplar neçə yaş qrupuna? Bir yaşdan. Bir yaşdan başlayır. Bir yaşdan başlayır. Körpələr qrupu və bəs böyük qruplar. Artıq uca 3 yaşdır. 3 yaş, 4-5 yaşdır. Məktəbə hazırlıq qrupları 5-6 yaşıdır. Orta qrup 3-4, kiçik qruplar var ki, bu da 2-3 yaş, lap körpə qruplar da var ki, orada 1-2 yaşdır. Dediyimiz bəzi, sırf həmin bax, həmin məsələdir ki, elə valideyn var ki, işləyir, məcburiyyət qarşısında gətirir dayıya da müəyyən məbləxlər ödəməlidir. Ancaq bizdə dövlət səviyyəsində həmən uşaq ürəyin istədiyi qədər həm qidalanır, həm burada... Körpələr qrupunda uşaqlar sözləri öyrənməyə başlayır. Hecə-hecə müəllimələr ona hər gün nəsə bir sözü, məsələn xoruz sözünü, onun formasını, səsini, hər məşğələdə, hər bir... Sensor deyilikdə toxunur. Yəni, mən bunu demək istəyirdim ki... Bunu aşılır, ancaq dayələr bunu edə bilməz. Müqayisə etməyi mən çalışdım ki, vurğulayım. Şəxsən mən müqayisə etmərəm. Yəni, bu cəhətdə mən... Heç cür müqayisə etmək istəməzsiniz belə çıxır ki... Bir valideyn kimi də, yəni ki, bir pedagog kimi də... Yəni, mən bir bunu razılı olmuram ki, uşağa evdə sırf dayə tutulsun. Ona görə də müqayisə etmək lazımdır. Müqayisə də etmək sizin bir pedagog kimi bugün borcunuzdur ki, siz bugün onu edin ki, yəni insanlarda belə fikir var ki, apardım dayə yanına, xəstələndi. Dayə yanına yox, bağçaya apardım, körpə qruplara xəstələndi. Yəni, dayə fərqli nə eləyir? Evdən eşiyə çıxarmır. Ən körpə vaxtlarından yəqin ki, bizim uşaqlara hava da lazımdır, yəni ünsiyyət də lazımdır. Qida ilə hava ilə yaradır. Xəstələnmək evdə də ola bilər. İndi hamı anadır, hamı işçidir. Uşaq evdə də xəstələnə bilir, tək bağçada yox. Ancaq bağçıya maliyyə gəlir ki, inanmalıdırlar. İnamsızlıqdan da qoymaya bilərlər, dayələrə verə bilərlər ki, dayələr baxsın. Yəni, o dayə yenə bizim geri getməmizə gətirib çıxadır. İstəyir körpə yaşından qoyaq da uşağı bağçıya mı və yaxud dayə mi? İstəyir yenə o 2-3 yaşından artıq uşaq danışı, nit qabiliyyatı var, o nəsə demək. Yəni, o yenə də bizi geri gətirir. Deyək, istəyən valideyndir, o müəllimə deyir məbləq. Məbləği biz dayəyə verə də bilərik, amma o dayə bizə bağçanın verdiyini verə biləcəkmi? Xeyr, o verə bilməyəcək bir şeydir. Ən azı biz bu dəqiqə dayələr normal götürsək həyat qanunlarını, işsiz qalan xanımlardır da məcburiyyətdən dayəlik eləyirlər. Ancaq bizim təhsilimiz, bizim bağçamızda... Bağça praktikası yoxdur. Praktika yoxdur, amma bizim bağçamızda müəllimələrin praktikası, təhsili var. Mən onu vurğuluyordum da, düz deyir ki, yəni onlar pedagogikanı, psixologiyanı bilmirlər. Onlar nə bilir ki, uşaq psixologiyası nə deməkdir? Elə yalnız, özür istəyirəm, dünyaya gətirdiyi 2-3 dənə evladı böyüdüb, bu demək deyil ki, o bütövlükdə bütün insan şəxsiyyətini bilir. Bu bütövlükdə pedagogikanı bilir, bu demək deyil. Yəni, hər bir uşağın da özünə məxsus fərdi xüsusiyyətləri var ki, ancaq bağçada
pedagog, tərbiyəçi bütün bunların hamısı barədə təhsil alır və öz işini də bu zəmin əsasında qura bilir. Bir də belə götürə bilərik də. Yəni biz bir də bax misal gətirdik ki, verilişin əvvəlində valideynlər vaxt ayıra bilmirlər. Yetəri qədər vaxt ayıra bilmirlər ki, gəzintilər aparsınlar, istədiklərini etsinlər. Yəni axıra qədər diqqətlə qulaq asınlar. Bu dayələr də eyni, dayələrə də aid etmək olar ki, onlar bəs necə vaxt ayıra bilərlər? Yəni onlar əgər evdə kiminsə uşağını götürüb baxırlarsa, onlar artıq öz işlərini də edəcəklər. Ancaq bizim tərbiyəçilər nağılı, bağçada sujetli danışa bilər uşağa. Yox, nağılı biz hansı zamanlarda gəlin belə razılaşaq danışırıq ki, uşaq yatmayanda. Ancaq məktəbə qədər müəssisədə belə deyil axı. Müəyyən məşğələlərdə danışılır, müəyyən gün rejimləri var. Orada uşaqlara uşaq elə səhər fəaliyyətində də öyrənə bilər. Gəzintidə də nə isə öyrənə bilər. Axşam yuxudan sonra da cəlb eləyən ətraf aləmlə tanışlıq. Bəli, ən çox uşağı cəlb eləyən odur. Məşğələlərdə də nəsə öyrənə bilər. Bir də mən üzr istəyirəm, onu da qeyd eləyim ki, oyun uşağın ayrılmaz yol yoldaşıdır. Dayə o uşaqlarla didaktik oyunlar apara bilərmi? Tutalım ki, tərəvəzlərin yəni tanınması üçün bağçada bunu tərbiyəçi eləyir, amma evdə dayə eləyirmi? Və yaxud evdə valideyn eləyirmi? Heç vaxt etmir. Orada bir neçə uşaq olur. Artıq bir 10 dəqiqə, 5-10 dəqiqəyə tərbiyəçi həmən uşaqların diqqətini özünə cəlb edir. Meyvə tərəvəzi göstərir. Uşaq artıq anlayır ki, bu meyvə şirindir, turşdur, rəngi necədir. Yavaş-yavaş tədricən uşaqlarda ətraf aləmə, meyvələrə, onların adlarına həm nitqləri açılır, həm də ki, onlar tanıyırlar. Dünya görüşləri artır. Mənə elə gəlir ki, dayə heç bir zaman tərbiyəçi... Əvvəlcə uşaq tərbiyəçidən alırdı hansısa və istədiyini. Artıq elə bir vəziyyətdə ki, indi biz uşaqdan alırıq. Məsələn, biz uşağı tələb edirik ki, uşaq açsın onu. Yəni, uşaq açsın onu. Uşaqda, məsəl üçün, bir şeyi tutaq ki, almanı qoyuruq, demirik bu almadı. Uşaqdan tam alır da. Yəni ola bilər ki, uşaq səhv deyə bilər. Bəli, uşaq onu yəni ki, başqa cür də deyə bilər. Almaya armud da deyə bilər. Və yaxud da ki, nə desə deyə bilər. Sadəcə onu düzgün istiqamətləndiririk. Amma dayə, tutaq ki, dayə, hər halda qışqıracaqdır uşağa alma deyəni, almaya armud deyəndə dayə ona qışqıracaqdır ki, sən görmürsən bu almadı, ya yoxsa armud. Ya da nəzərdən qaçıracaq, yəni, qaçıracaqdır. Deyəcək hələ armuddur. Uşağı yəni, yönləndirməyəcəkdir, sən niyə görə buna dedin, nəyə görə, bax, nə səbəbə sən uşaq. Yəni, dayə o qədər vaxt ayırmıraq ki, tərbiyəçi qədər və yaxud da ki, bağçadakı dayələr qədər mən elə gəlir ki, heç o vaxt ayıra bilməz. Ən əsas uşaqda diskussiya olur, bağçada diskussiya olur. Diskussiya olur. Biz gördük, bağçada oluruq da, yəni açıq qapılarda. Hər gün bu rejimlə uşaqlar idanada saatla qəbul edirlər, saatla yatırlar, saatla məşğələ keçirlər. Artıq bu uşaqların inkişafına böyük təsir göstərir, həm də şəxsiyyət kimi formalaşır. Dedik ki, bütün bax bizim bağçalarda sizin kimi belə tərbiyəçilər olaydı, müəllimlər, pedaqoqlar olardı ki, doğrudan da gələcək çox gözəl. Yəni ki, bu hər kəs arzulayardı, ancaq fasiləyə getməliyik. Fasilədən sonra davam edəcəyik. Xatırladım ki, bugün Touch Show-da dəvət etdiyimiz qonaqlarımızla birgə bağçanın uşaqların gələcək həyatına təsirindən danışırıq. Ancaq əmələ gəlir ki, yetəri qədər danışdıq. Bu arada kokteylləri fasilə arasında içmədiniz. Yəni, içmək lazım idi. Ancaq ünsiyyəti valideyn bağça, uşaq ünsiyyətini çox az vurğuladıq. Yəni ki, hər şeyi deyirik ki, tərbiyəçidən asılıdır. Tərbiyəçi bəli, müəyyən ayrılan vaxt ərzində bizim uşaqlara nə isə öyrətdi, başa saldı, oturuş, duruş, qayda, qanun, hər bir şeyi. Bəs geridə, sonra, sabah gələndə həmin o verdiyinizləri uşaqlardan ala bilirsiniz. Yəni, gələndə, bilirsiniz nəyə görə, uşaq elədir ki, nə mənada, uşaq elədir ki, bugün sizdən öyrənir, sabah gedib evdə gördüklərini gəlir, həmin o bir neçə saat ərzində artıq göstərir, uyğunlaşana kimi həmin şəraitə. Elə bir uşaq var ki, o dediklərinizi evdə etmir, öyrəndiklərini. Elə uşaq var ki, tədricən onu alışdırırıq, o
istədiyimizi müəyyən vaxtdan sonra ondan ala bilərik. Ancaq elə uşaq var ki, elə dediyimizi, bəli, həmən səhərsi də, elə həmən dəqiqədə ala bilir. O uşağın qabiliyyətindən asılıdır. Qabiliyyətdən deyil, mənə elə gəlir ki, valideyndən də çox şey asılıdır. Hər gün ayxam, çünki siz söylədiniz ki, elə valideynlər var, bəli, təmasda olurlar, ünsiyyətdə olurlar, əlaqə saxlayırlar. Ancaq elə valideynlər var ki, səhər gətirib, yəni bağçaya təhvil verirlər. Özü də gətirməyənlər var. Taksi şoförünə verir, apar, gətir. Yəni bilirsiniz, biz istəyirsə ki, ufağımız yaxşı inkişaf eləsin, mütləq zaruriyyətdir. Necə ki, müəllim yaxşıdırsa, tərbiyə yaxşıdırsa, tərbiyyəçi yaxşıdırsa, demək bu müəssisənin başında müdiriyyət yaxşıdır. Əgər müdiriyyət yaxşıdırsa, müəllimlə, tərbiyəçidən biz razıyıqsa, valideyn də qarşılıqlı yaxşı olmalıdır ki, bu uşaqda hər tərəfli olsun. Yoxsa yalnız bağça ilə, bağçanı boynuna atmaqla deyil. Bağçada getdilərdi, uşaq gəlsin evə, evə gələn kimi valideyn işdən gəlib, yorğundur. Yenə otur sən cizgi filminə bax, valideyn də istirahat. Yox, xeyr. Biz işləyirik də, yoruluruq da, yalnız o uşağımıza vaxtımızı da ayırmalıyıq. Bağçada keçdiklərini axşam evdə uşağımızdan tələb eləməliyik, təkrarlamalıyıq. Məsəl üçün, məktəbə hazırlıq qrupları var. Hərfdə keçirlər, bağçalarda sayda keçirlər. Biz də müəllimlərə, tərbiyəçilərə təkən olmalıyıq. Onlara uşaqlara... Yəni, sevgini tək tərbiyəçilərdən, bağçalardan götürməməlidir. Həmin bəli. Uşaqların da psixologiyasına bəli. Təsir eləyə bilər ki, artıq bəli. Bağçada bu ünsiyyəti, bu rəftarı, bu gözəl şəraiti görür və evdə gəlir, artıq diqqət görmür. Diqqətsizlikdir, bəli, yox. 50% bağçadadırsa, günün yarısı bağçada keçir, yarıdan sonrası artıq evdə valideynlə keçir, nənə baba ilə keçir. Yəni, tək biz bağçanı boynuna atmaqla deyil, valideyn bağça ilə, tərbiyyəçi ilə, müəllimə ilə bir illikdə işləməlidir. Öz uşağı ilə maraqlanmalıdır. Biz valideynə tərbiyyəçilərə etibar edirik uşağımıza. Tərbiyyəçi bizdən daha yaxşı. Niyə? Çünki bəyək... Göçə xanım vurguladı, psixoloji, pedagoji stajları var, təhsilləri var. Biz uşağımızın mənfisini, müsbətini, nədən zəif olduğunu müəllimdən, tərbiyəçidən ala bilirik. Ona görə mütləqdir valideynin bağçalarla. Yəni, indi də müdiriyyətlər tərəfindən, bağçalarımız da icra hakimiyyətinin tabelindədir. Valideynlərə çox gözəl şərait yaradılıbdır ki, bizə açıq qapılar təşkil olunur. Uşağınla maraqlansa, bütün valideynlər yəni orada iştirak eləyirlərmi? Yəni tərbiyəçilər özlərindən asılı olan şeylərdən çox danışdılar, gözəl danışdılar. Yəni bu artıq yox, siz tərəfin, sizin mövzunuzdur ki, bəs siz necə, məsəl üçün, əlaqə yaratmağa çalışırsınız? Hansı Mən işlər görürsünüz? Dedim, biz uşaqlarımızın dünya görüşünü artırmaq naminə, məsəl üçün, müdiriyyət, biz müdiriyyətlə işləyirik, tərbiyəçilə. Müdiriyyət deyir ki, belə bir fikrimiz var, eləyə bilərikmi? Bizə köməklik. Deyir, biz köməklik, nə mənədə köməklik? Mənəvi dəstək. Biz valideynlərlə, bilirsiniz, valideynlərdə çox mənfi bir xüsusiyyət yaranıbdır. Bəyək vurğuladıq onu, ufaq getdi, yatdı, durdu, gəldi. Müdiriyyət deyir ki, mən valideynlərlə əlaqə təmas quranda valideyn bunu başqa cür başa düşür. Biz valideyn şurası, hər Bəli. Bağçanın, hər regional bağçalarda valideyn şuraları var. O valideynlərlə söhbət aparır. Özümüz də aparırıq. İnansız, o söhbətlər ərəfəsində 5 valideyn razılıq bildirirsə, bizim fikirlərimizə dəstək olursa, 10 valideyn narazılıq edir ki, əşi dəymin, qoy, gəldi, yatdı, durdu və salam. Bizim respublikamızda gözəl işlər, ağac əhmək olur, təmizliyi, abadlaşdırma işlər gedir. Niyə görə də biz bunu uşağımıza körpəlikdən aşılamayaq? Niyə uşaq parkda yeriyəndə ağacın budağını sındırsın? Onun yerinə uşaq bir çilin əksə, bir ağacın böyüməsinə nail olsa, bu pisdir mi ki? Xeyir. Bunlar hamısı çox gözəldir. Çox gözəl. Biz bunu valideynlərə aşılayırıq. Yalnız, necə? Bax, necə münasibət qurursunuz? Necə əlaqə biz qurursunuz? Biz valideynlərlə yəni, hansı ki, o iclaslar təşkil eləyirik. Bəli. Bağçada, qruplarda valideyn iclası olur. Tədris ili başlayanda valideyn iclası olur. Orada valideyn iclası komitənin sədri seçilir. Valideyn komitəsinin sədrinə köməkçilər, üzvlər seçilir və onlarla bir il ərzində həmən tərbiyyəçi həmən valideynlərlə işləyir. O, bağçaya maraq göstərməyən valideynlər də həmən tərbiyyəçilər vasitəsi, valideynlər vasitəsilə tərbiyyəçi bağçaya cəlb edir ki, gəlin bu işi edək, bu iş olunsa daha yaxşı olar. Biz bu iclasları tez-tez eləyirik, lazım olanda bir də görürsünüz ki, proqramımızda, planımızda olmayanda yenə iclas çağırırıq, valideynlərlə məsləhətləşirik. Bütün valideynlər yəni gəlirmi? Gəlir, gələn ondan gedir. Gəlməyəni də olur. Hansı ki, bilirsiniz hansı valideynlərdir? Həqiqətən uşağınla daimi il boyu maraqlanmayan valideynlər bəzən valideyn iclaslarından da qaçırlar, yəni gəlmirlər.
Bəli, o ondan irəli gəlir ki, o uşağına göstərdiyi qayğını biz onda bilirik ki, bu valideyn uşağınla maraqlanmırsa, məli tərbiyyəçi ilə təmasda olmursa, bu uşağa nə qayğı? Nə bilim, yəni ki, mən bildiyim budur ki, yəni ki, valideyn təmasda olmalıdır. Tez-tez uşaqdan, iclaslarda mı? Və yaxud da ki, neçə iclas olmasın, aktiv valideyn olmalıdır. Başa düşürsün, gəl gör sən uşağın bir nəyə öyrənib, gəl gör bir sən uşağın nəyinə, məsələn, gün ərzində, demək günün yarısı bizdədir daha uşaqlar. Biz tək valideynlə də tək analar nəzərdə tutulmur. Atalar da ümumi getməlidir. Biz tədbirlər gedir, bizim uşaqlarımız gül bayramı oldu, çox gözəl çıxışlar oldu. Elementar, primitiv bir şeylərdən götürürük. Bağçalarda işləyən kollektiv yalnız qadın kollektividir. Demirəm, bağbanı olur, gözətçisi olur. Biz gedirik tədbirə, bizim üçün yer ayrılıbdır, biz oranı dekor eləməliyik, uşaqlarımızı aparmalıyıq. Niyə biz bunun hamısını bağçanın müdiriyyətinə, tərbiyyəçinin boynuna atırıq? Valideynəm, sənin imkanın var, maşının var, elementar bir şey. Maşının var və sən bugün iş günün deyil. Pistimi ki, sən həm uşağının yanında olasan, həm o qadına, müəlliməmi, müdürəmi, köməkli... Heç bir şey yox. Uşağına özgüvən, biz siz niyə görə? Haradasa tərbiyyəçinin yanında uzun müddət vaxt keçir, ancaq arxaya çevrilib valideynini görəndə də daha sevinir. Daha sevinir ki, artıq mənim sevincimi, mənim işimi qiymətləndirmək üçün mənim valideynlərim də gəlir. O uşaq necə ürəklənir ki, mənim atamanam durub oradan mənə baxır. Biz siz o tamam uşaqda da çox gözəl bir... Emosiya yaranır, özgüvən olur ki, bunun baxışına gəliblər valideynləri. Həm də niyə də görə tək baxca eləməlidir? Valideyni imkanımız çatır buna primitiv bir gedirik tədbirə. Biz uşağımıza dəstək, müdiriyyətə dəstək. Bu gün ərzində nəzərə alaq ki, bizim uşağımızın əziyyətini onlar çəkirlər. Niyə də ki, biz onlara kömək olmayaq, tutalım ki, il ərzində bir dəfə bayram olur, biz də bugün də gedək həm uşağımıza dəstək olaq, həm müdiriyyətimizə, həm tərbiyyətimizə. Mütləq vacib şərtlərdən biridir. Vacib şərtlərdən biridir. Valideyn təmasda sırf, baxca ilə sırf təmasda olmaq bu dəqiqə zəruri. Bax, bu şərtlərdən biridir ki, yəni valideyn... Elə olur ki, valideynlər deyir, işim oldu, iclasa gələ bilmədim. Xeyr, bəlkə, mən inanmıram ki... Ailə üzvündə ola bilər, nənəni göndərə bilərsiniz, xalanı gün, gəlsin, görsün uşağınız. Fəaliyyəti nədir? Uşağınızda bəlkə nəsə bir çatışmamazlıq var, bəlkə bir irad bildirəcək müəllimə sizə, bəlkə uşağınızın elə bir xəstəliyi var, sizin xəbəriniz yoxdur, artıq bunu tərbiyyəçi valideynlərə bildirəcək, bunu qarşısı alınacaqdır. Ona görə valideynlər tərbiyyəçi ilə həmişə sıx əlaqədə olmalıdır. Yəni, tərbiyyəçi ilə yox, sırf baxca ilə də, müdiriyyətlə olsun. Tərbiyyəçi ilə təmasda olmaq istəmir. Yəni, gəlsin, müdiriyyətlə təmasda olsun. Bildirsin sözünü, bildirsin. Bəlkə bir istəyi var, bəlkə bir iradı var. Valla, sırf o deyil ki, mən tərifli baxçayam, yəni ki, tərif ancaq tərif edir. Xeyr, bəlkə elə bir valideynin, məsələn, üçünə xoş ola bilər, birinə xoş olmaya bilər. Nədənsə də, tutaq ki, lap, belə deyim. Bəs mən onu deyirəm, ancaq istədiyim cavabı onsuz da almadım. Niyə görə istədiyim cavabı almadım ki? Yəni, deyirəm ki, bu təması qurmaq üçün hansı işlər, bax, il edirsiniz? Necə çalışırsınız ki, valideynlər məcbur, əvvəl məcbur etmək lazımdır. Əgər bu şərt qoyulubsa, əgər öz istəklərinlə gəlmirsə, onda məcbur etmək lazımdır. Çünki yenə deyirəm, uşaq elədir ki, əgər indi bir psixoloq kimi biz burada bu tərbiyyəni veririk, evə gedir o ünsiyyəti, o istəyi, o necə deyərlər, onunla vaxt keçirməyi görmürsə, həmin uşağın psixologiyasına necə təsir göstərə bilər? O uşaq sabahı gün gedəndə valideyn deyəndə ki, niyə baxçıdan nə öyrənmişsən? O uşaq bir vaxt ana uşağa reaksiya vermişsə, indi uşaq anaya reaksiya vermir. Ya məşğələlər keçirdirik. Valideyn narazıçılıq bildirir ki, niyə mənim uşağım pasiv canıb qıraqda? O uşaq bugün pasivdirsə, demək, dünən valideynin səhvi olubdur. O uşaq büruzə vermək istəyəndə öz istedadını, bacarığını, valideyn ona diqqətsiz yanaşıbdır. Yəni, baxçıda, mən baxça müdürələri, müəllimələr, hamısına hörmətim var. Amma baxçıda bugünkü gün həqiqətən bütün uşaqlara eyni səviyyədə, eyni dərəcədə diqqət ayrılır. Əgər uşaqda hansısa bir nasazlıq, bir problem, özünə qapanma varsa, bu valideynin birbaşa günahıdır. Uşaq baxçada nəsə öyrənib gəlir. Primitiv öz övladlarımızdan götürək. Uşaq baxçada meyvə düzəltməyi öyrənib. Gəlib bunu mənə düzəldir. Mən deyirəm, ay nə göz albalam, bugün bunu öyrənsən, sabah gedib gəlir, uşaq daha da böyük bir həvəslə mənə deyir. Yoxsa bugün gəlir, rəddim, yaxşı apar, qoy ora, sabah üçün o gəlmə
başqa bir öyrəndiyim deyim. Qiymət vermək lazımdır. Çünki bəli, həvəsləndirmək. Valideyni də qiymətləndirmək lazımdır. Yaxşı valideyni, tutaq ki, aktiv valideyn, fəal valideyni, digər valideynlər içərisində onu nümunə çəkmək lazımdır. Bax görürsüz, bax bu uşaq üçün belə elədi, yəni bu uşaq üçün, yəni daim yəni o biri valideyn bağçadan kənar olan valideyn, yəni necə də, yəni ki təmasda olmayan valideyn hiss eləməlidir ki, niyə müəlliməmə, tərbiyəçi niyə mənə bu sözü dedi? Mən ondan yəni qoy belə deyim, əsikməyin valideynəm ki, mən də, bax, qoy belə deyim, yəni primitiv üsulundan deyim ki, yəni ki, özlərində bir məsuliyyət hiss eləsin ki, o valideyni tərifləyəndə digər o bağçadan yayılan valideyn özündə nəsə bir məsuliyyət hiss eləsin ki, niyə mənim uşağım, niyə mənim uşağımı seçilsin və niyə mən seçilim o valideynə, nəyə görə, niyə o valideyn komitəsi seçilsin, mən ondan geri qalım, yəni mən acizəmmi? Yəni belə şeyləri valideynlər arasında da yaymaq lazımdır ki, valideynlər aktiv, fəal olsun. Bağça ilə təmasda olsun. Yəni gəlir, tutaq ki, valideynin yanına gəlir ki, belə valideyn gəlir tərbiyəçinin yanına ki, mən ünsiyyət qurmaq istəyirəm də kimləsə. Yəni onu da dinləmək lazımdır. Və yaxud da deyir ki, mən müdiriyyəti görmək istəyirəm. Gətirin, qoy müdiriyyətin yanına gəlsin. Bəlkə onun sənə demədiyi, deyə bilmədiyi söz sırf müdiriyyətə aiddir. Gəlsin, qoy desin sözünü, onun problemini həll eləyək, onun probleminə qulaq asaq. Bəlkə o evdə nəsə problem yaşayır. Başa düşürsüz. Bəlkə o evdə sırf ev problemini gəlib nəsə çatdırmaq istəyir də. Yəni tərbiyəçi çatdırmaq istəmir, müdiriyyət istəyir bilsin təkcə onu. Qoyun gəlsin, qoy yanaşsınlar, qoy sözlərini desinlər. Bəlkə hardasa da biz səhv eləyirik, bəlkə hardasa da biz nəzərdən nə isə də qaçırtmışıq. Yəni gəlsinlər, yanaşsınlar. Yəni mənə elə gəlir ki, valideynlər sırf bağçaya uşaq qoyan valideyn günün hər gün demək olar ki, səhər də, axşam da mənə gəlir ki, tərbiyəçi ilə təmasda olsa, tərbiyəçi də özündə məsuliyyət hiss eləyir. Bilirsiniz nəyə görə? Tərbiyəçi, məsələn, bunun anası gələcək və yaxud da atası gələcək, məndən xəbər alacaqdır nəyəsə də, bu uşaq gün ərzində nə edibdir? Başa düşürsünüz, mən ona gətirirəm misal. Artıq tərbiyəçi də məsuliyyət hiss eləyir o uşağın üzərində. Bax, uşağına məsuliyyətsiz olan valideynə, vallax, tərbiyəçi də məsuliyyətsiz olur. Düzdür. Ki bu uşağına nə qiymət verir? Bu maraqlanmır uşağına nə öyrənir. Axı gün ərzində neçə saatı o tərbiyəçi sənin uşağınla məşğuldur. Bütün səndən çox tərbiyəçi görür onun bütün hərəkətlərini. Siz evdən uşaq sərqətsiz vəziyyətdə gəlir. Bəli. Çox görürük bağçalarda. Səhər-səhər uşaq aparıram da bağça. Baxıram ki, hələ sabah təzə açılıb. Bu uşaq çöldə oynamayıb. Plastilinlə oynamayıb. Bəli. Uşağın əlləri çirk, paltarı çirk. Bu nədən əl gəlir? Valideynin diqqətsizliyi ilə yarada bilir. Bəli, valideyn özü çox valideyn yaratmaq istəyir. İnanın ki, evə gedəndə də ufaq o vəziyyətdə gedir. Sırf o deyil ki, bağçada, bağçada tərbiyəçilər, sizlər, müdiriyyət. Valla elə olur ki, tərbiyəçilər özü valideynlər özü yaratmaq istəmir əlaqəni. Başa düşürsünüz, qaçırlar, sözlərini deməkmi istəmirlər. Yəni, onlar gəlib problemlərini desə, onlar nəyi, bəlkə də, məsəl üçün, mən ayrı gözlə baxıram, o nəyisə daha gözəl görməksə, bəlkə mən onun düşüncə dairəsində düşünməmişəm onu, yəni ki, uşaq üçün, ola bilsin də, yəni ki, bir uşaq üçün, gör nə qədər uşaq tərbiyə alır bağçada. Gəlsin, deyilsin ki, müəllimə, bunu eləsək bəlkə daha gözəl olar. Görün, bu nə gözəldir, görün, bu nə gözəl təsir edir ki, sən də valideyni nəzərə alasan, daha gözəl olsun. Yəni ki, bu artıq həm valideyn ruhlanır, həm bağça müdiriyyət ruhlanır. Gəlsin iradını tutsun, gəlsin iradını valideynlər deməyə də təkinirlər. Xeyr, mən onun əksinə, mən bax şəxsən öz tərbiyəçilərimə də demişəm ki, qoyun gəlsin, müdiriyyət istəyirlər, qoyun gəlsin müdiriyyətin yanına. Bəlkə elə bir şey, bəlkə səhv başa düşüb. Elə olur ki, bizdə anlaşılmazlıq olur, gedir müdiriyyət onu anlaşır. Yəni, mən onu... Yəni, orada anlaşır o fikri, gəlir deyir ki, həməlim. Yəni, biz tez dil tapırıq, yəni biz tez anlaşırıq. Gəlsin iradını tutsun. Axı, o deyil ki, təkcə ilə gəlib ancaq tərifi eşitməliyik bizə, ancaq, yəni ki... Yox, valideyn deməyə çəkinir. Olur da, yəni gəlsin, lap irad bildirmək istəyir, gəlsin, gəlsin, tərbiyəçi demək istəmir, gəlsin müdiriyyətin yanına, iradını desin, biz də onu nəzərə alaq, biz də onun üzərində, onun inadını və iradının üstündə işləyək də. Yoxsa ki, yaxşı, sən özünə qapan, heç nə demə, biz də öz bildiyimiz kimi eləyək, yəni ki, biz düz yoldayıq yanında, yəni ki, mənə elə gəlir ki, bağça həmişə maliyyə gəlir ki, uşağın formalaşmasında düzgün yoldadır. Artıq, burada heç bir artıq heç nə ola bilməz. Digər qaranlıq bir hissələr var ki, onları artıq aydınlıq gətirmək lazımdır, işıqlandırmaq lazımdır. İşıqlandırmaq lazımdır. Bir özəcə valideynlə tərbiyəçi arasında, uşaq arasında nə ola bilər? Nə ola bilər? Nədən irəli gəlir? Həmin o qurmaq istədiyimiz üç bucağın olmaması. Hansı ki, üç bucaq, uşaq, tərbiyəçi, bir də bağça. Yəni, bu üç bucağı mütləq qurmaq lazımdır. Hansı yaşda olursa olsun, yəni uşağımız böyüdü, artıq biraz sərbəstdir. Yəni, deyək ki, get daha sərbəst həyata atıl, nəzarətdə saxla.
Əlbəttə ki, nəzarət lazımdır. Uşaq daim nəzarət altında olmalıdır. Nəzarətdə saxlamaq lazımdır. Bir də ki, mən valideynlərə ən böyük tövsiyəm odur ki, ailə problemlərini kiçik yaşlı uşaqların yanında həll etməsinlər. İnanın, mən çox üzləşmişəm. Uşaqlara o qədər mənfi, psixoloji təsir edir ki, inan dönələrlə görmüşüm. Mən yəni ki, üzümü tuturam burdan. Deyirəm ki, valideynlərə, hörmətli valideynlərə deyirəm ki, yəni ailə problemlərinizə, yəni hamı problem yəni bütün ailələrdə ola bilər. Amma uşağın yanında olmaz. Uşağı gör nə qədər mənfi təsir edir. O uşaq nə cür mənfi emosiyalara gəlir, bağçaya girir. Onu bilirsiniz, mənə elə gəlir ki, o problemləri kənarda, uşaqdan qeyri-kənar həll etsələr daha gözəl olar. Daha gözəl olar. Uşaq psixikasına mənfi təsir edir. İnanın, rastlaşmışıq. Rastlaşmışıq, çağırmışıq valideynlər ki, olmaz. Başa düşürük, problemdir. Bunun yolunu tapmalıyıq. Bəzən olub kömək etmişik o ailəyə. Amma uşağı axı həmin an uşağı qırırıq nədənsə də. Biz yox, valideyn yanı ki, onu qırırıq və biz onun ürəyini alana qədər gör nə qədər vaxt keçir uşaqda. Başa düşürsüz, onu həmənki vəziyyətinə çatdırmaqdan ötəri psixologiyasının, yəni onun psixoloji durumunu əvvəlki vəziyyətinə gətirənə qədər gör nə qədər əziyyət çəkir. Qeyri-mümkün olur. Yəni uşaqda bir sınıq qalır orada. Yəni o da ona gəlib çıxadır ki, yəni mən uşağa uşaqdır. Müəyyən hərəkətlərində, davranışında uşaq kimi rəftar eləmək lazımdır. Amma uşağa sırf uşaq gözündən baxmaq, yəni şəxsən mən öz həyat təcrübəmdən, uşaq böyütmə praktikamdan mən isə övladıma, işlədiyim uşaqlara uşaq gözü ilə baxmıram. Bir fərd, şəxsiyyət gözü ilə baxıram ki, mən bunu eləsəm bu uşağa necə təsir eləyər? Bu hərəkəti eləyirəm. Bu uşaq məndən nə ibrət götürəcəkdir? Ya tutalım bu uşaqla, bu tonla danışdım. Bu uşaq sabah məndən də qəlbi qırılacaq. Deyir, uşaq anaya deyə bilmədiyini gəlb tərbiyyəçiyə deyir. Bu tərbiyyəçidən də qəlbi qırılarsa, uşaq demək kimi heç kim olmayacaq. Yenə özünə qapanacaq. Yenə uşaqla bir sınıq yaranacaqdır. Bəs bax, uşağı düzgün necə tənbih eləmək olar? Ancaq sualıma bir anonsum var, ondan sonra cavab verərsiniz. Görək saat 2-də Sona ilə Muradın təqdimatında yayımlanacaq. Yaşamaq gözəldir də nələr olacaq? Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyirli olsun, gününüz aydın olsun. Çox əla bir hava və bu dəfə təbiətin qoynundan sizi salamlayırıq. Sonal Məmmədovanın və Murad Həşimovun təqdimatında bu gün də Yaşamaq Gözəldir izləyəcəksiniz saat 2-də. Və çox maraqlı mövzularımız olacaq. Onu deyim ki, şəkər xəstəliyindən əziyyət çəkən insanlarda yaranan yaraları sağaltmaq çox çətin olur əslində. Bax, bu mövzudan danışacağıq, müzakirə edəcəyik. Bu yaraları necə sağaltmaq olar, ümumiyyətlə necə qulluq eləmək lazımdır ki, insanlara bu cür yaralar yaranmasın. Eyni zamanda danışacağımız digər bir mövzu fiziki əngəlli uşaqlarla loqopedlərin işləməsi mövzusudur. Bu mövzuya da diqqət çəkəcək. Odur ki, mütləq biz izləyin və müzakirələrimizə qoşulun. Və bax, bütün bu məsələlərlə bağlı qarşılıqlı müzakirə aparmağa çalışacağıq. Sizi də gözləyəcəyik. Saat 2 tamamda hər zamanki studiyamızda görüşənədək. Hələlik. Uğurlar. Aha, tənbihdə qalmışdıq ki, uşağı necə düzgün tənbih etmək olar? Mən bayaqlarda qeyd elədim. Əslində, fiziki cəza uşaqlar üçün yol verilməzdi. Ancaq tərbiyəçi də, müəllim də uşaqları, yəni onların psixologiyasına uyğun yöndə tərbiyələndirməyə bacarmalıdır. Çünki tərbiyənin özündə var özünə nəzarət, özünə qiymət və s. Elə uşaqlar var ki, deməli, məşhur pedaqoq deyirdi ki, Deni Didro, biz yaxşıları mükafatlandırmaqla pisləri cəzalandırmış oluruq. Yəni, biz yaxşı uşaqları tərifləyiriksə, elə pisləri məzəmmət eləmiş oluruq. Yəni, pis deyəndə pis uşaq yoxdur, bayaq qeyd elədiyim kimi. Yəni, tərbiyəsində nöqsanı olan uşaqları. Və yaxud böyük rus pedaqoqu Makarenko deyirdi ki, mən bura gəl sözünü 15-20 çalarlarla deməyi öyrəndikdən sonra bildim ki, mənlə müəllim olar. Yəni, tərbiyəçi də, valideyn də, hətta uşağı çağırmağında belə uşaq hiss eləməlidir ki, bunu nəyə çağırır? Bunu tərifləyəcəkmi? Buna nəsə nöqsan mı tutacaqmı? Yəni, bax, bunları bilməlidir. Sözlə, yəni dil, bayaq qeyd elədiniz, ünsiyyət, bəli, ən qüdrətli vasitədir. Elə bütün yəni, növlərdə demək olar ki, ən qüdrətli vasitədir. Ona görə çalışmaq lazımdır ki, dil vasitəsindən, nitq vasitəsindən uşaqları həm tərifləyək, həm də məzəmmət edək. Hər bir uşağında öz dili olur. Uşağın öz dilini tapmaq vasitəsi ilə uşaqları biz formalaşdıra bilərik. Bəs bu qədər uşağın, yəni ki, biz bir ki, uşaq tərbiyə eləyirik. İndi o çox uşağı olan çoxsalı analar daha yoxdur. Hardasa iki uşaq olanda, üç olanda hamımız təəccüblənirik ki, üç uşaq, iki uşaq tərbiyə eləyirik. Onları bir də görsən ki, xüsusiyyətləri, xasiyyətləri çox fərqli olur.
olur və tərbiyə etmək çox çətin olur. Bəs siz necə, bax, seçirsiniz bunları? Hər uşağı özü istədiyi kimi tərbiyə edirsiniz. Çətin deyil. Çox qısa. Çünki çətindir. Ancaq çətin də olsa buna nailiyyət, buna əməl etməyə çalışırıq və işimizdə bunu tətbiq edirik. Mən sonda onu qeyd eləmək istəyirdim ki, Məhəmməd Peyğəmbərin hədislərində deyilir, uşaqlıqda öyrənilən bilik daşa həkk olunan yazıdır. Ahıllıqda öyrənilən bilik su üstündəki yazıya bənzəyir. Bütün valideynlər özümü tutub deyirəm ki, uşaqlarınızı məktəbə qədər təlim tərbiyə müəssisələrinə etibar edin ki, gələcəkdə şəxsiyyət kimi formalaşsınlar.